Mübariz qaynatasının evindən yoxa çıxdı. Qardaşım ailəsinin dalı üçün gedib. İllər sonra Mübarizin qardaşı hansı sirləri açmaq üçün Rusiyadan sən axtarırama gəldi. Atanın ölmədən öncə Mübarizlə bağlı açdığı sirlər hər kəsi dəhşətə gətirəcək. Çinarənin anası Arzu və dövlət Bakını tərk etdilər. Onların gecə ilə Bakını tərk etməsi hər kəsi dəhşətə gətirəcək. Az sonra sən axtarıram da. Gördük. Dünyanın müxtəlif ölkələrində qərbi sən axtarıramla döyünənlər. Nə yaxşı ki varsınız. Nə yaxşı ki varsınız. Alqışlayın. Nə yaxşı ki varsınız. Vallahi ya, mən sizin sevginizlə nəfəs alıram. Ağır, çox ağır bir bizim işimiz var. Düşünürəm ki sizin dualarınız olmasa, sizin sevginiz olmasa, mən nə edərdim? Nə edərdim vallahi? Və indi bir də ən çox mənim belə deyək xoşuma gələn nədir? Etibar edib inanıb gəlirsiniz. Mən biraz öncə qrim otağında hazırlanışarkən bizim əməkdaşlarımız mənə dedi ki, xoş gedəm xanım dedi. Bir qadın var ağlayaraq səni görmək istəyir. Yəni baxmayaraq ki, efirə tələsirəm 5-3 dəqiqə qalıb. Özüm də yazıq hökuməni canın boğazına yığmışam. Efirə 20 dəqiqə qalmış gəlirəm ki, tez ol, məni bu dəqiqə yetişdir canlı efirə. Buna baxmayaraq mən dedim gəlsin. Gəldi və mən vallahi dəhşətə gəldim. Mən dəhşətə gəldim. O qadın buradadır, o uşaqları padvala atılan. O yoxdur, hə, burada. Neçə gündür, bax, gəlməyib bugün. Hə, neçə, hə, Fizə xanım. Yəni, o yazıq, bu çinari olayı bizə imkan vermir ki, biz bu qadının məsələsini müzakirə edək. Və bundan sonra, Fizədən sonra belə bir qadınla üz-üzə qaldım və Allah, dedim ki, mən nə deyim, yəni, bir, belə işgəncə olar, belə əzab olar. Sən get başqa bir qadınla danış, gətir həyat yoldaşının, uşaqlarının anasının yanında denən ki, alın, sizin cici ananızdır, danışın, qadını döv, qadının ayaqqabısını at, ocağa yandır. Sən kişisən mi? Nə var o zəif qadını döyməyə, mən də döyə bilərəm. Sən kişisən mi? Gəl bura görüm, bacım, qızım, gəl bura. Onun ayaqqabılarına bax. Ayaqqabısını yandırıb, qonşudan bir qaloş takıb, geyinib və qaçıb bura. Nurlan, gəl, göndərin, gəl, gəl. Mikrofonu da götür orda. Haradan gəlmişsin? Mikrofon. Sultanbəy qəsəbəsində. Kim səni döyür? Yoldaşım. Neçə yaşında sən ondan ailə qurmuşsan? 15. 15 yaşında. 15 yaşında niyə oxumadın qızım? Niyə təhsilinə getmədin? Axı, ərə getmək qaçırdım, ay bala. Hə? Səfəmdir da. Hə, baxın da, 15 yaşında, 13 yaşında beynində bu fikirlər olanlar, baxın, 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 təhsil, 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 təhsil. Danış. Nə oldu? Qaçdın, gəldin, ailə qurdun. Qorma, mən səni vurmayacağım. Sən mənə yaxın gəl. Sonra vaxt aşırı, demək olar ki, həmişə döyürdü, söyürdü, incidirdi, dözürdü. Atam qardaşım olmadığına görə deyir ki, deyərsiz sən də sənə nə istəsəm eləyə bilərəm. Anam da gəlir, aparır, gedir orada səsküy eləyir, dava eləyir. Mənə heç qəs qoymur evə ona görə. Deyirlər ki, daha bizə gəlmə. Son ümidim buraydı ki, bəlkə bir sıxınacaq ola. Orada özümüz ayaqlanmışsın. Ağlarımı da yarıma alıb. Yaşayalım. Deyir ki, səni qocaldıram, deyir, bilə-bilə. Ki, qocalanda atacam, deyir, səni küçəyə. Uşaqların da tərbiyəsi pozulur.
Neçə uşağın var qızım? 3 oğlum var. Neçə yaş? Uşaqların bir yaşlar. 11 yaş, 9 yaş, 6 yaşın içindədir. Balada. 11 yaşlı uşağın haradadır? Bir evdə qalırıq. Yəni ən qaynanamla körpəlikdən o saxlayıb. Düzdür, mən saxlamışam. Yəni evdə biz yaşamışıq. Bu kişi haradadır indi? O elə bir evə gecələr gəlmir. Gündüzlər gəlir 3 saat, 4 saat. Gecə harada qalır o? Dir evlənmişəm, ailəm uşağım var. Səninlə rəsmi nigahı da yoxdur. Var. Rəsmi nigahı var. Bəli, var. Sonra gedir qadınlardan anama zəng gətirir ki, gəl belə qızını götür apar. Pis söyüşdən. Bəli, səsini də yazıblar. Öz nömrəsindən verir, zəng eləyir, verir. Vallahi səndə də hövsələ var ha. Mən o qadını tapıb məhv eləyərəm. Mənim həyat yoldaşımın telefonundan mənə hansısa qadın zəng eləyəcək. Və xoş gedəm də sakit. Gedib onu mən saçlarından alaram. Apararam, polisə verərəm, məhkəməyə verərəm deyə mən bir-iki təhqir eləyən. Loğma mənə bilirsiniz neynədi? Baxırsınız Instagramda mənə. Bir-bir paylaşıram hekayəmdə. Hamısını bir üzr istəməyə başlayıblar. Özü hamısının bir dərdi var. Profilimi oğurlayıblar. Hamısını da profilini oğurlayıblar. Bir-bir məhkəmədə diz çöktürəcəyim sizi. Diz. Biləsiniz ki, təhqir etmək nə deməkdir? Biləsiniz ki, bir oğlanın anasına, bir kişinin qızına, bir kişinin arvadına, bir kişinin bacısına, bir nəslin qadınına o sözləri deməyin cəzası nədir qanunla? Onları buraxın. İşi, gücü, gördüklərimi hamısını qoyun kənara. Mən sonuçta bir qadınam. İnanın, əgər mənim oğlum götürüb deyir ki, mama, eyni şəkildəkini yazıram bu şəkildə, dedim, sən qarışma. Bunu deyir, sən əgər onları məhkəməyə verməyəsən, mən qarışacam. Ona görə mən də sizi, bax, mən verdim. Mən bugünə qədər, həmişə son bir həftəyə qədər düşünürdüm ki, insan əşi, qarşıdakı başa düşməzdi nədir. Amma olmaz, qızım. Mən ona deyirəm ki... Sən qadınsan. Qadın qürurunu qorumalıdır. Qadın ismətini, abrını, həyasını qorumalıdır. Biz azərbaycanlıyıq. Bizim millətimizin öz adət-ənənələri var. Bəli, bugün dünya, belə deyək, qloballaşmışıq. Bugün çox şeylər dəyişilib, amma... O bizim nə abrımıza, nə namusumuza, nə ismətimizə, nə adət ənənələrimizə, nə çox belə deyək, biraz populist səslənəcək bu fikir, mentalitetimizə. Çünki hamı bunu istifadə edir. Təsir etməməli. Sən bir qadınsan. Üç dəfə də zəhər içdim. Zəhər içmək, şey mi? Fikirləşdim ki, ölüm canım qutarsın. Ay qız. Ay qız. Ölmək yox. Mücadilə etmək, mübarizə etmək, uşaqlarını saxlamaq və o kişini diz çöktürmək məhkəmədə. Biraz öncə dedik ki, baxın, 15 yaşında baxın ki, aqibət nə olur. Əgər bu oxumayıbsa, təhsil almayıbsa, öz hüquqlarını necə qoruyacaq? Ona görə də o oxumayıb, ərə getmək istəyənlərə deyirəm ki, adın nə oldu? Aysəlin aqibətinə baxın, bundan sonraki yolunuzu cızın. Get otur orada, gəl, könül də burada ağlayın. Yazıq bizim qadınlarımız. Otur orada. Bak, könülə baxın. Balasının alıb saroçqasını əlinə, bütün günü bu körpəsinin saroçqası ilə gəzir. Azər adlı biri kişi, kişi. Azər adlı bir kişi uşağını vermir, əlindən alıb. Qoymur ana balası ilə görüşsün. Budur mu kişilik? Budur mu? Yəni, bax, heç bir şey, qoy, hər şey. Bu qadın o uşağı sənə dünyaya, o uşağı gətirib sənin üçün. Sənin bir parçanda. Ağlama, bu həftə sonu Moskvadayım səndən. Həftə sonu gəlirəm, Azər, inşallah qaçmazsan. Könülün analizlərinə inanmırdın, Azər. Mən indi gətirirəm, orada könülün analizlərini verəcəyik. Elə bilirsən, əl çəkmişəm. Bir işi başlarımsa sona qədər gedirəm. Xoş qədəmi tanıyanlar bilir. Qalx ayağa, sən də 2 dəqiqədən bir diz çökürsən. Qalx ayağa. Mən balansız ayrı yaşa bilmirəm də. Gedim bu həftə sonu Moskvadaya. O haray əl atacaqdır. Məkilimiz var, müraciətlər olunubdur. Bugün de dururum.
Uşaq döymək düz deyil, amma onu bu vəziyyətə salmaq ondan da böyük cinayət. Uşaq gəlsin Azərbaycana, uşaq evinə qoyaq. Həftədə bir dəfə getsin, görsün, bizim nəzarətimiz altında. Düzələrsə götürsün, amma o cürə yaşamaq. Könül həftələr bizə gəlmir, görürsünüz niyə. Bacımın evində saxlayıram bunu. Neçə gün xəstəxanada, qalan günü də bacımın evində. Yaddı mənim bacım buna, amma bizim buna yazığımız burada gəlir. Ailə olaraq yazığımız gəlir. Təcili yardım gəldi burada ona. Dur, ot, dur da ayağa. Bir dəfə infak kesildi. Qalx ayağa. Rajeliyyə. Hədə, bil, mən sənə gördün nə dedin? Mən almağa gömək. Qalx ayağa, Könül. Bütün xalqında. Mən balamsız yaşaya bilmirəm də. Bu qədər böyük dana, şərə. Mən dözə bilmirəm, mən danıyam. Nə eləyirsə, nə ilə qurban olsun balama. Mən balamı istəyirəm. Qalq ayağa. Qalq könül, qalq. Qalq ayağa. Kim eləyir uşaqlar? Çinarənin anası Arzu və dövlət Bakını tərk etdilər. Onların gecə ilə Bakını tərk etməsi hər kəsi dəhşətə gətirəcək. Az sonra Sən Axtarıram da. Xasiyeva, bizim böyük sənətkarımız Könül Xasiyeva gəldi, biraz gecikmişdi. Könül xanıma kömək eləyin. Boynuma Gecələr, ürəyimdə səhərim, neçə həsrəti vardır. İltizarlarımda gecə uzun. Xanımın da bu mahnısı gələndə mən artıq bir də elə o mahnıdan da əvvəl könülün fəryadı, bizim bu könülün övladı üçün fəryadı. Allah, bilirsiniz, mən həqiqətən yəni qonaqları təqdim edeyim, amma bir sözü deyim sonra. Mən son günlər belə qərara gəldim, bizdə hamı namaz qılır. Bütün anam, bacılarım, mən həmişə səfərlərdə, yollarda oluram deyə. Mən qorxuram günah edəm də, yəni namaz qılam, sonra va zaman olmaya. Ona görə mən bir həftədir bacımdan xahiş etmişəm, məni öyrədir. Və hər gün mən dualarımda insanların qəlbinə Allahımdan mərhəmət hissini verməsi üçün dua edirəm, inanırsınız. Ya Rəbbim, insanların qəlbindəki kini, nifrəti, şeytanı çıxar, onu mərhəmətlə əvəzlə, sevgi ilə əvəzlə, ya Rəbbim. Sabah axşam bu duaları mən oxuyuram. Çünki bir insanın vicdanını itirdiyi an onun qəlbindəki mərhəmət hissini itirdiyi andır. Ana dünyaya övlad gətirib. Vallahi, billahi sizə bilmirəm necə deyim. Məni hamı bilir ki, mən səhər axşam idman eləyən bir adamam. Yəni, mən 18 ildən çoxdur ki, səhər axşam idmandayam. Olub səfərlərdə, hətta səfərlərdə olanda belə mənimlə gedən operator indi başqa televiziyada işləyir, o operatorımız da bilir. Mən səhər saat 6-da dururdum, qaldığım otelin fitness zalına. Olmasa da oteldə fitness zal, mən Rusiyanın küçələrində otelin yanında qaçırdım, yürüş edirdim. Amma mən uşaqlarımdan sonra, uşaqlar böyüyəndən sonra, mən idmana belə getmirəm. Axşam işdən çıxıb evə tələsirəm, balamı qucaqlamaq üçün. İndi bu həftə sonu Moskvaya gedirəm, deyirəm, ilahi, mən 3 gün balalarımla necə ayrı qalacaq? A, bu adamlar necə ayrı qalsın, könül necə ayrı qalsın, ay Azər? Onun üçün də
Mən övladı alınan anaların yanındayım, könülün yanındayım. Ölsəm belə, ölə-ölə Moskvaya gələcəm Azər. Və o uşaq könülündür. Mən demirəm səndən alaq, əsla. Ata da, ana da, uşaq da eyni hüquqludur. Amma sən könüldən ayıra bilməyəcəksən balasını. Çünki mən ölsəm belə bunu qoymayacağım. Lazım olsa sonuncu bab elə. Düzü bu X-Lady'nin indi mənim deyil. Amma əynimdəki paltarımı belə satacağım könül için. Əynimdəki özümə aid olan paltarımı belə satacağım. Ağlama könül. Anam, mən minnətdaram sənin bacada. O bir həftə mənə bacıdan dərəli, ana kimi. Mən qarşında baş yayıram sənin bacıları, sənin qarşında. Çox, mən nə deyim, dilim tutulur mən deməyə. Nəsibə, halal elədiyin zəhmətləri mənə. Çox sağ ol. Biz səni sevərək, mənim ailəm səni sevir. Mənim anam bu dəqiqə ekran qarşısında o gün səni görüb ağlayır, deyir ki, könül hələ də uşağına qovuşmuyub. Bir, anam biraz xəstədir, tez-tez təzyiqi, şəkəri qalxır, düşür. Anam ağlayır ki, birdən mənə bir şey olar, könülün övladına qovuşduğunu görüm, sonra olsun. O dərəcə, sən narahat olma, biz nə eləyiriksə Allah xatirini eləyib. Bunlar efirdə deməyə ehtiyacı yoxdur. Bugün çox maraqlı bir efir olacaq, əziz tamaşaçılar. Bugün Çinarə olayı ilə bağlı Arzu və Dövlət gecə ilə Bakını tərk etmişdilər. Nə üçün, necə biləcəksiniz? Orxan və xanım buradadır. Mən SEP-lə mərcə gəldim, amma nələr ortaya çıxdı, nələr. Bir az sonra bütün bunlar olacaq və mənim Türkanım, gözəl Türkanım, gəl bura Türkan, gəl. 18 ildir Türkan atasını axtarır. Yəni, ekran qarşısında əyləşin. Bugün maraqlı müzakirələr, maraqlı taliyələr izləyəcəksiniz. Qonaqlarımız var. Bizim dəyərli sənətkarımız, gözəl xanım, böyük sənətkarımız Könül Xasiyeva, alqışlayın. Mart ayının 16-sındadır da. Martın 16-sı idi da. 16. Martın 16-sında böyük bir konsert var. Respublika sarayında, Heydər Əliyev adına Respublika sarayında biletlər satışdadır. Mənim dəyərli xalqım, sənətkarı siz yaşatmalısınız. Heç kəsə pulsuz bilet verməyin, rica edirəm sizdən, Könül xanım. Qoy hamız zəhmət çəksin, getsin bileti alsın. O konsertdə iştirak eləsin. Verməyin heç kəsə. Bax, mən xoş gedəmə belə pulsuz bilet göndərməyin. Rica edirəm sizdən. Biletlər də böyük baha deyil. Könül xanım böyük çətinliklərdən keçmiş. Balası da bu dəqiqə mücadilə edir. Gedin, bilet alın. Bu da sizin o xanıma olan sevgisi olsun. Mart ayının 16-sı Heydər Əliyev adına Respublika sarayında və bütün kassalarda da biletlər satılır. Hüquqşünas Loğman Abdullayev studiyamızdadır. Narınç Psixologiya Mərkəzinin rəhbəri kliniki psixolog Narınç Rüstəmova. Əməkdar artist Mehriban Xanlarova. Və bir az sonra bizim ölkəmizin bir nömrəli ginekologu yüzlərlə anaya övlad bəxş edən Aytən Səfərova studiyamızda olacaqdır. Hər kəs ekran başına. Anonsumuz var, Şahin izləyək. Ailənin anası Arzu və Dövlət Bakını tərk etdilər. Onların gecə ilə Bakını tərk etməsi hər kəsi dəhşətə gətirəcək. Az sonra sən axtarıram da. Dövlət və Arzu. Mən dünən məktubda qalmışdım. Əslində, mən məktubdan oxumaq istəyirəm. Qaynananın evindən yoxa çıxıbdır. Dünən burada bir çox şeylər, məktub deyəsən, yoxdur burada. Mənim otağımda televizorun qarşısındadır Şahin. Dərhal gətirsinlər məktubu. Məktubu da özümlə gəzdirirəm də. Məktubu özümlə gəzdirirəm. Mən niyə beləyəm? Heç kəsə, yəni, o qədər qorxuram Könül xanım. Artıq heç kəsə belə bəzən deyirəm. Deyirəm, buralarda qalar, itər eləyər. Məktubu evimdə az qala evə aparmaq istəyirəm. Solmaz xanımı da bağlayacaq. Solmaz xanımın bacısını bağlayacaq. Çinarə may ayında keçən il Solmaz xanımın evindən yoxa çıxıb. Döyülüb, nələr, nələr, heç nə. Dəhşətdir. Mən öncə xanım gəlib artıq, xanım gəlsin studiyaya. O xanım ki, gəldi, dedi ki, Çinarə 2 gün mənim evimdə qalıbdır. İndi də deyir ki, mən onu yalan demişəm.
Mən bir nəfərlə sepə görə mərcləşmişdim. Yəqin ki, baxır da, hamı baxır yəni bu verişə. Bilirəm ki, bütün dünya Çinarə olayı ilə maraqlanır. Çünki inanın ki, gələn mesajlara belə, zənglərə belə cavab verə bilmirik. Amma məlum oldu ki, heç də elə deyil. Gəl, xanım, gəl. Dildə ata üzünə həsrət qalan Türkan sən axtarırama gəldi. Atamı görmək istəyirəm, tanımaq istəyirəm. Anasını itirən Türkan illər sonra atasına qovuşacaqmı? Mən onu elə saxlamışam, ürəyimin parçasıdır. Atası ilə anasının ayrılmasına səbəb olan uşaq kim indi? Atam meşədə bir uşaq tapıb. Az sonra sən axtarıram da. Çinarə olayı. Orxan necə gəlibmi, Fərhad? Orxan buradadırmı? Dövlət və Arzu birdən-birə yoxa çıxdılar. Solmaz xanım da deyir ki, mən bilirəm onlar niyə yoxa çıxdılar. Yəni, bizə gələn bir məktub var. Əslində, mən istəyirəm ki, Arzu gildə burada, mən bu məktubu oxuyan zaman burada olsunlar. Niyə? Çünki bu məktub Çinarə cinayəti üçün Mənə bu məktub belə gəlibdir ki, bir işıqdır. Yəni, dünənləri mən hüquq mühafizə orqanlarına dedim artıq təqdim edəcəyik biz. Fikirlərinin bir-birinə zid fikirlərin səslənməsi var idi. Birisi qıfılı bir aya qırdıq, birisi 4 günə qırdıq, birisi dedi ki, Çinarə ora gedərkən zəng gəldi bizə, o birisi dedi, mən görməmişəm. Biri deyir ki, həmən günü yoxa çıxıb, o biri gün deyir, 7 gün sonra zəng gəldi. Fərqli-fərqli ifadələr, fərqli-fərqli sözlər. Bu artıq Çinarə olayında, mən yenə də deyirəm, itibsə də, qaçıbsa da, intihar da edibsə, nə olubsa, Nicat və Solmaz xanımın bundan xəbəri var. Hörmətli xoş gedəm xanım, mən sizin sən axtaran verilişinizi daimi izləyirəm. Çox sağ olun ki, belə bir verilişi təşkil edirsiniz. Verilişinizdə gedən Çinarə olayı ilə əlaqədar Solmaz xanıma bəzi sözlər lazımdır. Bu, böyüklərin sözüdür deyir. Ot kökü üstə bitər. Bu sualı mütləq ona vermək lazımdır. Ona sənin anan neçə gəlin gətirdi, neçə gəlin onlarda yaşadı, neçə gəlin atalarının evindəydir sualını lütfən verin. Bir, məsələn, gəlini Səmədova Məmməd Rızanın qızı 2 uşağı ilə atasının evindədir. Uşağı elə vurublar ki, indi də uşaq xəstədir, böyük oğlan uşağıdır. İkinci, gəlini Əzimov Muradın qızı 2 uşağı ilə atasının evindədir, qardaşlarının himayəsində yaşayır. Üç, gəlini Xanoğlanın qızı, 2 uşağı ilə atasının evində. Bu insanlar hamısı pisdir. Solmaz özü mərsiyə deyən, məclislər aparan, el içində özünü Allah adamı kimi tanıdan, Allahı sevən kimi. Nəysə, özü bir gəlini 2 uşağı ilə atasının evinə göndərib. Ona aliment ödəyirlər. Həmin Nicat üçün bir qız nişanlayıb. Sirri açılandan sonra imtina edildi Nicatdan. Solmazın boşanmış gəlinini niyə efirə çağırmırsınız? Niyə o qızı danışdırmırsınız? Axı onlar haqqında onda çoxlu məlumatlar var. Solmazın öz həyat yoldaşı, bəzi ifadələri oxumuram mən. Solmazın öz həyat yoldaşı Fikrətlə dayı oğlu bibi qızıdılar. Onlar heç vaxt bir-birinin təpəgənin buraxmırlar. Başa düşmədim. Solmazın anası həmişə evdə hökmranlıq edib. Əri Məmmədov Sabir onun əlində
Hesab eləyən, hesab edin ki, bir qul olub. Solmazın bacılarının çoxu Bakı şəhərində olurlar. Ona görə Çinarə haqqında anonim zənglər olur. Fikirləri yayındırmaq üçün inanmayın Xoşqədəm xanım. Gələn zənglərə inanmayın, deyilənlərə inanmayın. Çinarə bacısının evindən öz evinə qayıdan vaxt Nicatın get evə oran nahaq getmisən, mən indi gəlirəm deyəndən sonra bəs Nicat gələndən sonra niyə maraqlanmadı? Anam səni niyə döydü? Axşam səhərə qədər evdə iki nəfər niyə soruşmadı? Niyə evdən səhər həkimə getdi? Çinarə evdə idi, həkimdən gələndən sonra Çinarə yoxa çıxdı. Atası, anası nə dedi? Ondan sonra Nicat niyə susub? Niyə Solmaz Nicata imkan vermir ayrıca fikrini desin? Niyə? Çox haqlı sualdır bu. Niyə Nicat soruşmur? Ay ana, ay ata. Axı mən həkimə gedəndə Çinarə evdə idi. Hanı? Hara getdi bu qız? Doğru sualdır. İnsafınız olsun, yerini deyin. Yerdədir, göydədir. Axı Solmaz Çinarəni döyən günü deyir ki, mən albalı dərən yerdə ağacdan yıxılıb ayağım sınmışdı. Ay, dəhşətdir yəni, ürəyim ağrıdı Çinarəyə. Niyə yalan deyir? Axı evlərinin qabağında köhnə fabrikdə çalışan peman işi ilə, nəysə, çox xəttə oxuya bilmirəm, üzr istəyirəm. Məşğul olanlar görüblər, Solmaz Çinarəni necə qatıb qabağına alqan içində olan Çinarəni uşağı qaçdıqca qovur. Bir çökəkliyə düşür, ayağı burxulur. Ondan sonra oturur yerə, oradan otuzdururlar. Oradan otuzdururlar. Dəhşət. Deməli, mən bunu təzdən oxuyum. Çünki xət pisti deyə oxuya bilmirəm. Deməli, niyə yalan deyir? Evlərinin qabağında köhnə fabrikdə peman işi ilə məşğul olanlar görüblər, Solmaz Çinarəni necə qatıb qabağına alqan içində olan Çinarəni uşağı da qucağında qovur. Bir çökəkliyə düşür Solmaz, ayağı burxulur, ondan sonra oturur yerə, oradan otuzdururlar, yoldan keçən bir maşına aparırlar həkimə Solmazı. Gəlmədim, bir dəqiqə, mən məktubu burada dayandıracam. Niyə? Qoy qeyd edeyim. Çünki çox ciddi ittihamlar var. Solmaz xanımı bağlayın da efirə. Şahin, Solmaz xanımı bağlayın. Ya da mən icazə ver, mən bizim bu türkanımızı neçə gündür gəlir, gedir bura. Mən 18 ildə ata axtarır bizim bu gözəlimiz. Dünya gözəli. O sücretini izləyək, Orxan da gəlsin. Orxan gəldikdən sonra Solmaz xanımı bağlayın. Çox ciddi ittihamlar var bu məktubda. Yəni, bu dəhşətdir. Yəni, mən nə bilim, Allah, hey, könül xanım, dəhşətdir də, yəni. Bütün dəhşət. Gələnə qədər Şahin, eybi yoxdur. Orxan gələnə, gəlməyə, neçə dəqiqə çatır? Orxan çatana qədər. Deyirəm, Gürxan, nəyin içindəsən, ay qız sən? Yalandan gəlib bir dənə mən seplə, bir nəfərlə məşq gəldim. Gəlib çıxdım bura, dedim ki, Çinarə iki gün mənim evimdə qalıb. Ailə olmam məlim, belə bir şey olarmı? Bu qədər böyük bir... Mən deyirəm, cinayət işində artıq sən də varsan. Bəli, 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 bəli. A-a. Hələ Allah qorusun, yalan xəbərimə vermə var. Yalandan deyirlər, mina var, bomba var. O üç ildir. Əgər o cinayət dəli olsa, o öldürəndən az məsuliyyət daşınmayacaq.
birbaşa yayındırır izi. Sən anasan, özdür. Görürsən analar burada necə ağlayır. Balasını döyüblər, öldürübdür. Ayaqqabısını atıb peçə, alıb bir qonşunun qaloşunu geyinib qaçıb bura. Belə şübhəsi var idisə, gəlib hamı kimi oturub burada baxa bilərdi hadisələrə. Bunun üçün gəlib rolda oynamağınıza gərək yoxdur. Şübhəniz var, Allaha şükür, canlı efir, hər kəsə açıq efir, hər kəs gəlib oturub görə bilər. Hər kəs açıq, hamı gəlib, kimisə biz çağırmamışıq, gözləri gəlib oturub. Sən tamaşaçı kimi də gəlib oturub həqiqəti görə bilərdin. Tamaşaçı kimi onlardan biri də olardın. Yəni, heç kim burada uşaq deyil. Sepə almadın, mikrofonu götür. Adamın adını ver, o qızıl sepə alacaq. Alım heç olmasa bir deyib, burada imkansız insanlar var da. Gəl, Nərminim. Neçə gündür anası yazıq, atası buradadır. Nərminin sücretini belə sizlərdən vaxt tapıb verə bilmirəm. Əməliyyat olunmalıdır. Neçə min pul lazım idi? 23 idi, 25 idi, bilmirəm. Neçə min idi? 25. 25 demişdi. Medir, neçə min inmişdi? 23 minə, bəli, 23 minə orada, 23 minə əməliyyat olunacaqdır. Orada nəsə var, nə isə Medeira hospitalı öz üzərinə götürüb, geri qalan pul isə 23 mindir. Yəni, mən o pulu, mən o sepi, sən sepi aldığının düzün dinə. Bu adam var ki, Allah. O var mı? Siz bizə nağıl danışırsınız. Mərz oyunları çoxdur. Topazlar var, mərz oyunları var. Amma bir ölən cavan gəlinin axtarışı ilə bağlı mərzə girmək, mən elə bildim, bunu da Gəncədən gələn kimi gəlib polis aparacaq buradan, aparmadılar. Dünən efirdən, aparmalıydılar. Çox ciddi etdi amma. Bir sepçin bu qədər məsuliyyətin altına girmək ola. Ölüm işində deyəsən ki, ölüb üzdə idi üç gün. Dünən bizdə idi. Əstav, Allah eləməsin, neyində Allah eləsin, ölməsin, yazıq. Söhbət heç ağla batan da deyil, qızım. Yəni, burada heç sep söhbəti... Biz xalqın arasında olan insanlarıq da, sənət adamları. Heç cür o, mən elə deyək ki, bu ikinci bir yalandır. Artıq ikinci bir yalan danışırsan, bax, özümü də biraz da o deyir, çuxura batırırsan. Evla, yalandan da bir yalan doğur. Sonra bunu öz bastır eləmək üçün məcbur bir yalan danışacaqsan. Ən yaxşı variant gerçəkləri danışıb, etiraf eləmək və onda bizim xalqımız gözəl xalqdır. Xalqımız da bağışlayar. Valla. Bu məcburiyyətdən gəlib bunu bu sözlərdir. Bəlkə bunun özünü şəxsə məcbur eləyiblər ki, belə get deyir. Desin də. Yəni, bəlkə ola bilər, xoşqadamam, bəlkə bunu məcbur eləyiblər ki, get belə deyir. Bu qadın qədər məcbur eləyən yoxdur ki. Bəlkə biraz fikirlər yayınsın. Yox, məcbur ediblərsə də bu qadın ayaqqabı taxmayıb, yenə məcburiyyətdən qaçıb həqiqətləri demək üçün gəlib bu stiləyə. Bu qadından az mı məcbur olunub bu xanım? Qaydacıq, hər şeyə qaydacıq, Narınç xanım, qaydacıq. Çünki Orxan da gəlir, Solmaz xanım da bağlanacaq. Solmaz xanımın bacısını da bağlayın, mənə deyəcəkləri var. Ey gözəl analar, bacılar, baxın, mən sizə bəddua etmirəm. Birinci ömrü verən Allahdır. Canımı da o istədiyi vaxt, istədiyi şəkildə alacaqdır. Siz neynəsəniz də, Allah mənə talimə, qismətimə nəyi yazıbsa, mən sizin səs yazınıza qulaq astım, mənim özümün cavab verdiyim 055-101-0147 nömrəli telefona, mən şəxsən üzüldüm sizə. Ya Rəbbim, o qədər balalarıma da bəddua etmişsiniz. Körpə də onlar, balacadılar, məsumdular, günahsızdılar. Allah, bu boyda günah olar. Mən sizin hamınızdan xaiş edirəm. Neyini siz eləyin, uşaqlarıma toxunmuyun. Uşaqları bunlar yaradıb, bunlar eləsin. Yox, yox, toxunmuyun, yəni ona dil uzatmayın. Onlara dil uzatmayın, çünki onlar məsum, mələk, günahsız körpələr. Heç dünyanı bilmirlər, heç nəyi bilmirlər, heç nədən xəbərsizdirlər. Bəd dualar edirsiniz. Mən burada nə inirəm? Sabah sən də Çinarənin anasının yerini olub gəlib müraciət eləsəydin. Sənə də qapımı açacaqdım. Qucaqlayacaqdım sənə. Dərdinə ağlayacaqdım. Könül mənim nəyimdir? Mənim bir həftə bacımın evində saxladım. Nəyimdir könül mənim? Bəlkə pul vermirsən qızım. Bəlkə ödəniş etmirsən. Bəlkə bir umacağım var. Həftə sonumu çıxıb gedirəm. Moskvada təyarələrdə olacaq. Heç 2 saat belə yatmayacaq. Lütfən. Bağlayacaq, fikrini de.
Mən burada ki sizə bəddua eləmirəm. Etmirəm bəddua heç vaxta. Çünki bir dəfə dedim, hamıya da deyirəm. Bəddua etməyin. Bəddua göylərdə fırlanır, fırlanır. Haqqı yoxsasa, haqsız yerədirsə, bəddua edilən yerə geri dönür. Bax, bunu mən sizə deyirəm, bunu mənə nənəm deyibdir və mən bunun şahidi də olmuşam, görmüşəm də. Sizə də məsləhət görəm. Dönəcəyik bu mövzuya. Çünki Orxan da gəlir. Mən istəyirəm ki, gözəl Türkanım, gözəl ürəyim, mənim gözəl onun xalası buradadır. Gəl buraya. Baba, mənə deyirlər nümunə. Deyir, nümunə göstərirəm sizə. Xala bacısı dünyasını dəyişəndən sonra 9 il ömrünü bacısının övladına həsr edib. Bu qadın Könül xanım, hamı atıb bu uşağı. Amma bu qadın bacısının körpəsini atmayıb, bacılara canım qurban, ya Rəbb. Allah, mən də xoşbəxtəm ki, bacım var, Siz də 9 olduq da, otur. 9 olduq. Bu da mənim bacım olsun. Maşallah, anam da 8 qız düzdür indi. Xala ilə yarım anadır. Valla. Könül xanımın özünə. Mənə danışdı da o. Həmişə deyirlər, xaladan ana qoxusu gələr, ana ətri gələr. Ana ətri gələn xaladır. Mən vacib deyil ki, hər verilişdə burada iştirak eləyək. Mən Xoşqədəm xanımın bir verilişini də ötürmürəm. Bacardığım qədər bu son dönəmlərdə devdəyəm. Hamısından xəbərim var, hamısını izləyirəm. Allah Xoşqədəm xanıma can sağlığı versin, səbir versin, səbir. Valla, billa. Valla, çox çətin bir şeylərdir. İndi mən üzr istəyirəm, bəlkə də efir vaxtını alaram. Bədduadan danışdınız. Bu gözəl bacımız Könül xanım, Xoşqədəm xanımın heç nə idi, gəlib verilişə müraciət eləyib. O heç tanımadığı bir insanın evladı üçün bir belə baxırıq ki, mücadilə eləyən bir insanın evladı haqqında nəysə bir aşağı yuxarı danışmaq olarmı? Yox. Ümumiyyətlə, körpələr mələkdir, günahsızdır. Böyüklər körpələri qarışdırmasalar yaxşıdır. Ümumiyyətlə, nə bilim, bəddua yaxşı şey deyil. Yaxşı şey deyil. Mən də onu deyirəm də, yazıq balalarım. Allahım, bütün balaları qoru, ya Rəbbim. Amin, ilahi amin. Mənim də evlatlarım içində olsun, onlar günahsızdır, ya Rəbbim. Amin, cümləni evlat. İzləyək Türkanı. Mən Hüseynova Türkan, mətləb qıza. 1999-cu ildə Sankt-Peterburqda anadan olmuşam. Anamla atam da Sankt-Peterburqda tanış olublar, bir-birini sevərək evləniblər. Anamdan əvvəl atam meşədə bir uşaq tapıb, onu saxlayıb 4 yaşına kimi də 2 aylığından tapıblar və anama deməyib evlənəndə ki, bəs belə uşaq var, meşədən tapmışam və s. və s. Bir müddət sonra atam evə qismət atdı bir oğlan gətirib və deyib ki, bu uşağa baxmalısan, mən bunu meşədən tapmışam və evdəki münaqişə bu səbəbdən yaranıb. Buna görə ayrılıblar. Ayrılandan sonra anam orada ticarətlə məşğul oldu, orada qaldı, amma mən xalamla köçdüyü Bakıda yaşamağa başladım. Onun tam da orada yaşayırdı, Sankt-Peterburqda yaşayırdı, amma başqa-başqa evlərdə, başqa-başqa yerlərdə. 9 yaşımda anam rəhmətə getdi və xalamla yaşamağa davam elədim. Anamla heç papam haqqında danışmadım, çünki uşaq idim, dərk eləmirdim, bilmirdim ata necə olur falan. 14 yaşımdan başladım atamı axtarmağa. Axtarışımın səbəbi atamı görmək istəyirəm, tanımaq istəyirəm. Heç üzün görməmişəm çünki. Düzdür, uşaq olmuşam da, 3 yaşında nə dərəcədə atamı dərk eləyə bilərdim. Necə deyim, ona qarşı nə sevgim var, nə nifrətim. Çünki tanımıram, bilmirəm necə insandır. Ata deyə bilmirəm, çünki ata mənə biraz qəribə sözdür. Çünki bu neçə illərdə heç dilimə gətirməmişəm, deyə bilməmişəm. Amma yenə də səni görmək istəyirəm, səni tanımaq istəyirəm, səni axtarıram. 18 yaşıma kimi yanımda olmamısan, istəyərəm ki, bu yaşdan sonra mənim gələcəyimdə, xoş günlərimdə yanımda olasan.
can. Ana ilə atanın necə xoşbəxt idi. Ay Könül xanım, ağlama, qurban olum sizə. Sizə efirdə, sizə mən həmişə Könül xanım üçün çox narahatam. Onun əsəbləşməsini, onun yəni istəmirəm də, qurban olum sizə. O qədər ağır verilişdir. Gəlirsiniz, bir də burada ağlayırsınız, ürəyim sızlayır. Ay anası və atasıdır. Ardan, canım. Nədir axı sənin üçün, Türkan hanım? Nəzadan. Kimdir sənin üçün? Deyə bilmirəm. Onun əvəzində danışa bilərim. Tanırdı. Mənim bacımı Leningradda görüb, bəyənib, toy eləyib, uşağa görə ayrılıb. Mənim bacım ağır xəstəlikdən vəfat edib. 2 il mən ona necə baxmışam. Və mətləb, sən haradaydın ki? Sənin sevdiyin qadın xəstə yatdı pasiyeldə 2 il. Sevib ailə qurmuşsan. Və niyə gəlmədin? Bütün Leningradda samolyotdan uçub gəldilər, xəstəxanada ona dəydilər. Və sən niyə gəlmədin? Sənə səslənirəm. Qoymadın onun gəlinliyi olsun. Afət baldızıdır. Hə? Baldızı, dedi, gətirmişəm, saxlamalısan. Mən qaynənəmə neçə il baxmalıyam, baxmışam, sən də baxmalısan. Nə bilim, qurban olum Allaha, nə yaxşı mən varmışsan. Sonra bacınız deməli xərçən xəstəliyindən öldü. Onlar amma sevib ailə qurublar. Sevib ailə qurublar, uşağa görə ayrılırlar. Bax, o uşaq ki var, meşədən tapılan. O uşaq bəlkə kişinin rus qadından olan uşağı olubdur. Bəlkə bacınız bilib ona görə o evi tərk edir. Yo, bizə valla, deyə meşədən tapmışam. 3 dənə oğlan olmuşu. Bəlkə həm də buradadır, bəlkə izləyirlər məni. Mən düzün deyirəm. 3 dənə oğlan olmuşu, gedmişim meşəyə, yebçəndə bir maşın gəlib, maşın içində bir uşaq atıblar meşəyə, üstürü də durub gedib o uşağa bax, görüblər də bu qadın, o həmin qadın uşağı atana, o uşaq qızıldır ya, mən nə bilim nədir, uşaq çıxıb, aparıblar, veriblər milis bölməsinə, anası xanım, Allah rəhmət eləsin, deyib ki, oğlum, şəhərlər gəzirsən, bu şəhərdən o şəhərə tək qalmışam, qızlarımı da... Uşağı vermə polisə. Vermə. Polisdən... Mən uşağı götürüb saxlayıblar. Uşağı götürüb saxlayıblar. Mənim bacımı almamışdan qabaq olub bu hadisə, 5 il qabaq. Bacım gedəndə, ailə quranda bilirdi belə bir şey var? Valla, sonrasına dedi, demişəm, ancaq bacım elə namuslu, qeyrətli, savadlı qadın olub. Evlənəndə 2 ay sonra? 2 aydan sonra uşağı gətirilir, dəfələrlə acıq elə. Bir dəqiqə deyəndə bir danışaq. Deməli, ana bilibdi ki, bu kişinin uşağı var, evlənən vaxt. Yox, yox, sonradan, 2 ay sonra deyib, evlənəndə 2 ay sonra. 2 ay sonra deyib ki, bəs belə bir dəqiqə uşaqlar uşağı gətirib evə. Ana nə deyib? Anam qəbul eləməyib, istəməyib, deyib, bərkəm sənin uşağındır. O da gətirib uşağın metrikasını, göstərib ki, bəs nənəmin adı da xanım yazılır. Aha. Başa salıblar, bibilərim də ona başa salıblar. Bərkəm əvvəlcədən desəydi, evlənməmişdən qabaq, anam qəbul eləyərdi məncə uşağı. Prosta güvənsizdir. Aldatdığına görə aldadım. Ana çıxıb. Ana oranı tərk eləyib və sənə də hamilə. Bəli. Yəni, sən heç atanın üzünü görməmişsən? 3 yaşına gəldi, 2-3 dəfə gəldi, dedi ki, o da olan olub, barışıb, aparıb, bacım nəsə götürmədi də uşağı. Hətta mən Leningradda yaşaydım, uşağa mən baxmışam. Valla, indi burada efirdə and içmirəm, uşağı əyin baş almışam, saxlamışam. Dedim, ailə dağılmasın da, ailə dağıldı, bacım. Atmayan atanın necə vicdanı dözüb öz balasını axtarmayıb. Yəni bu ağla burada bir mikrofon. Elə mən də deyirəm də, deyirəm meşədə saxlayıb. Paradoks var da. Yəni deyirsən. Öz qanından, canından olmayan bir bala üçün mübarizə aparırsa, bu canından olan balasını niyə axtarmasın? Niyə axtarmasın? Yəni, bu ağlası var. Maraqlıdır. Yəni 18 il, bunu 3 yaşında belə deyək 15 il. 15 il doğma özdə qız. O oğlan idi. O oğlan uşağı üçün həyat yoldaşından belə ayrılan kişi Türkan üçün heç bir şey etmiyor.
Ondan da başka bir dəqiqə üzr istəyirəm. Loğma mənim, çox üzr istəyirəm. Suallarıma cavab versinlər sonra. Hala, nə gizlədir? İnanırsınız mı? O uşaq mətləbin öz uşağı deyil. Bəlkə həm də öz uşağıdır. Çünki bir dəfə yalan danışmışdı o adam artıq. Uşağı deyəcəyəm, bax, yazıb ki, metrikada, Qismət xanım oğlu. Axı, oğlan uşağına nənə adı verə bilər, verərdir ki... Bəlkə o rus qızından uşağı alıbdır, çox olub elə. Məsələn, Timuru biz biraz Timurun anasını axtarırıq. Ata uşağı Moskvadan, ananın əlindən, içki düşkünüdür deyib, alıb gətirib Azərbaycana. 4-5 il sonra uşaq çıxıb ki, mənim anamı axtarın. İndi gəlib bizim 11 yaşı var. Bəlkə o da uşağı qadının əlindən alıb. Və gətirib nənənin adına gələcəkdə evlənsin, deyilir, bəzi kişilər çox alınırdı. Özü bilər, bir də Allahı bilər. Biz nə deyə bilərik ki? Biz masallı rayonlanıyor. Yaxşı, indi axtarmağa dəyərmi o kişinin? Mən axtarmağa dəyər deyəcəyim, mən razı görüydüm. Dedim, Türkan, gəlməz, biabır oları. Dedim, mən atamı görmək istəyirəm, də tanımaq istəyirəm. Ona suallarım var, sözlərim var. Türkan... Hətta qardaşım da dedi, elə lazım deyir bizə, elə nə yedinə, nə kişi. Səni saxlayan xalana belə etiraz etdim və gəldin. Birdən həqiqətən o ata gəlməsə, imtina etsə səndən. Bir saniyə, Türkan cavab versin. Mən bura müraciət eləyəndə 2014-cü ildə idi də, 3 il bundan qalan. 3 il bundan öncə müraciət eləyib, bax, onda Türkanın 15 yaşı var idi. Əslində uşaqlıqda bir-iki dəfə mamama demişəm, soruşmuşam. Uşaq idim də. İmtina etsə nə olacaq? Türkanın həyatını, Türkan 18 yaşın var, həyatın, gələcəyin. Özə Türkan çox istedadlı bir qızdır, çox istedadlıdır. Artıq o, ona gücəm. Hə, Türkan. Deməli, düşünürsən ki, anan doğru eləyib, hə, o uşağa görə çıxıb oradan? Məncə, hə. Sən də olsan, çıxardın. Çıxardım. Amma uşağın günahı yoxdur ki, biraz öncə mən dedim, ax, mənim balalarımın günahı yoxdur. İndi o körpə, o körpənin yerinə sən olardın. Bir kişi səhv eləyibdi. Bir kişi, belə deyək, bir qadının etibarından istifadə edibdi. Amma sən də doğulmusan ondan, səni də, səndən də imtina etsəydilər. Bugün çıxıb burada nə danışardın, Türkan? Uşaq üçün, təbii ki, uşaq günahsızdır. Amma atamın anamı aldatmağına görə çıxardım. Mən iki dəfə istəyədim, alınmadı. Qoyun, deyim də qoşqadan qalın. Birincisi, burada gör nə qədər bizim anabazılarımız, qızlarımız oturub. Azərbaycan qızı, qadını bilsə ki, əri doğrudan da bir yetim uşaq tapıb, saxılır, onun qabağında baş əyər o kişinin. Qadınlar yalnız xəyanəti bağışlanmır. O adına gəlib, sonradan biləndə ki, bu, bunun özünündür, qıraqda əldə etdiyi bəlkə də kəbindən kənar övladıdır. O xəyanəti bağışlanmayıb, o cür məsələ yaranıb. İndi bu nə bilir, uşaq olub, bu vaxt bilməyib. Xoşqadan hamı olan mənim. Yəni, qulaq astım mən söhbədə. Öncə mən xaladan üzr istəyirəm ki, xala, mən bu sözü gəldisə gerək deyəm. Qızımız deyir ki, məsələn, mən də bağışlamazdım anam kimi. Yaxşı, onda niyə qızım, bugün sən o atanı axtarırsan. Yaxşı, tutaq ki, o ata gəldi və siz də gördünüz. Görəsən, siz də sözünüz dediniz, ata da dedi. Görəsən, burada nə dəyişəcək? Hansı bir sıcaqlıq olacaq? Hansı bir istilik olacaq? Türkan. Bundan sonra, əgər mən o ata, ana bağışlamırdısa, bugün o atanı biz niyə axtarırıq? Mən atamı sevirəm. Ola bilsin ki, deməli, vicdanlı insanıymış ki, o uşağa baxıb, yiyə çıxıb. İndi anamla problemləri olub, o öz aralarında olub. Amma mən atamı sevirəm, görmək istəyirəm, tanımaq istəyirəm. 18 il böyüməmişəm ondan, bu yaşdan sonra ondan bir yerdə olmaq istəyirəm. Mən sizi başa düşürəm, Türkan. Düz elirsiniz. Bir dəqiqə. Düz elir. Bir dəqiqə. Türkan. Anan 8 il əvvəldə, ya 8 il əvvəl dünyasını dəyişikdi. Sənin harada sonda 12 yaşın var idi. 9 yaşım. 9 yaşım. Heç onda deyirdinmi ki, ana, atam axtara? Nə deyir? Bir dəfə soruşmuşam, hələ onda xəstə deyildi, 8 yaşım var idi.
sus dedi, soruşma dedi atavı. Bir dəfə soruşmuşam ondan, o yaşlarda insan dərk eləmir ata nədir. Həm də bizim evdə elə olub ki, mənim xalam anam olub bizə, atam ana olub. Yəni onun... Yəni, bax, amma sən axı çıxırdın, məktəbə gedirdin, sinif yoldaşların var idi. Orada ataları görürdün, Türkan necə dözürdün? O yoxluğun həmişə hiss eləmişəm. İndiyə kimi. Kızım xan, məsələ ona görə axtarır ki, o durub ey qardaş orada. Bağlı toyunda gəlsin, 3 dəqiqə orada dursun, geçsin. Yox, mal istəyən yox. Mən biz nə demək? Günahsız körpələr, ah günahsız körpələr. Bilirsiniz, Könül xanım. Əvvəl anasını itirir evlad. Sonra mən bir... Ağlama, Hamlet. Hamlet də öz yaxınlarını axtarır. Bir... Öz anasın, bacısın, kimliyin axtarır. Yekunlaşdırmışıq axtarışını, Hamlet. Yaxın növbəti həftə burada olacaqsın. Bir nüans diqqətimi çəkdi. Siz dediniz ki, 12 yaşında da ananı həmən reaksiya verdi. Dedi, yox, 9 yaşında. O nüans mənim çox diqqətimi çəkdi. Yəni, atadan yetim ata yoxdur onsuz da. Varlığı yoxdur, özü yoxdur, nə xəbəri yoxdur. Ananı da 9 yaşında itirir bir qız bala. Yaxşı, bəlkə xala da olmaz. Kim baxacaqdı? Nə olacaqdı bu qız balamızın talihi onda? Və digər tərəfdən də bu ailə meşədən tapılan bir uşaq üçün dağılıbdır. Kim idi o uşaq? Kimin övladıydı? Hansı qadının, hansı bədbəxt qadının balasıydı? Bəlkə o da könül kimi əziyyət çəkən bir xanımıydı. Onu da könül kimi döyüb, öldürüb, əlindən balası alınmışdı. Başqanım xanım, siz axı bilirsiniz, onu tapmaq çətin deyil. Övladlığa götürmə özü sir təşkil eləsə də, müvafiq orqanların sorğusuna... Övladıma 18 il bundan qabağın işi götürək, uşağın mənşəyə göstəriləcək də kimdir? Türkan, ağlama. Mən, amma bir söz deyəcəyəm də, məni bağışlayın. Mən qadını aldadan kişiləri qəbul etmirəm. Qadını incidən kişilər mənim düşmənimdir. Və övladını axtarmayan atana, atıya isə, Nifrət edirəm. Sən gözəl bir xalaya sahibsən. Bax, necə gözəl bir xaladır. Mənə həmişə, bax, mən nümunələri göstərirəm sizə. Mənə deyirsiniz bəzən, yaxşı, bax, bu yaxşı xaladır. Kamranın bibisi isə pis bibiydi. Kamran, birinci gün izlədiniz, meydi tapıldı, dekabrın 16-sında itkin düşmüşdü. O pis bibidir, amma bu yaxşı xaladır. 9 il bacısının övladına sahibliyim. Sən istedadlı qızsan. Səsi var, Könül xanım. Mən onun səsini eşitdim. Özə sürprizimiz var, Şahin.
Mən ona elə bir sürpriz eləmişəm. Yox, yox, elə indi eləyin. Atası ilə bağlı təbii ki, xəbərim var. O uşaq kimdir, nədir, hər şey var. Orxan da gəlib, gəlsin, keçsin, əyləşsin Orxan. Aytən Səfərova da bizim ginekologumuz, nömrə bir ginekologumuz. O da gəlsin, keçsin, əyləşsin. Xalanı müvəqqəti orada 30 duracam. Ay, ay, keçin, keçin, keçin. Sən Allah, mənə bir mahnı oxu. Bilirsiniz necə gözlü səsi var? Keçin, əyləşin. Yox, siz keçin. Bu ya Allah, qız oxuyanda gərək yanında mı durasan? Yaxşı, otur. Hə, oxu görüm. Əyləşin, əyləşin, Aydan xanım. Hə, oxu görüm. İlk dəfə inanır oldum aşka, o da bana, bana darbesini vurdu. Bak şimdi yarım kaldım yine, bilemem. Bu şarkının belki davamını verir de Şahin. O böyle mutlu. İlk defa inanır oldum aşka, o da bana, bana darbesini vurdu. Bak şimdi yarım kaldım yine, bilemem belki de o böyle mutlu. Doğuşun qamsızı, doğuşun qamsızını oxudu. Və efirdə kim ola bilər səncə? Kim ola bilər? Hal-hazırda bizim telefon xəttimizdə yox, doğuş deyil. Bu elə bir sürprizdir ki onun üçün. Türkiyədən bağlanır. O bir, o qadının fanatıdır bu. Nur hanım, Nur yerli taş xəttədir. Xoş gördük sizi. Nur hanım, gözəl hanım, salamlayırıq sizi gözəl Azərbaycandan. Tüylərim diken diken oldu, benim Azərbaycanım. Çok severim orayı, herkese çok çok derin sevgiler. Azerbaycan'a çok defalarca geldim. Çok, çok güzel, biz de sizi severik. Nur Hanım, bilir misiniz stüdyomuzda kim var? Sizi dehşetli derecede seven sizin fanınız Türkan stüdyomuzdadı. Türkan, Nur Hanım. Nur anneciğim. Türkan yerli taş. Türkan, ah canım Türkan, inanmıyorum. Ay, o soyadınız Instagram'da yerli taş yaptı. Herkes bana soruyor, neyin oluyor diyor, diyorum. O Azerbaycanlı kardeşim, kızım diyorum. Ay Nur Hanım, ay Nur Hanım, hiç beni bu kadar sevmiyor. Bu nasıl bir şey? Ben bunlar için bu kadar şey yapıyorum. Beni sevmiyorlar. Ben de kıskanıyorum sizi. Ay yok, kıskanmayın. Ben yemin ediyorum Azerbaycanları çok biliyorum, seviyorum. Biliyorum, şaka, zarafat. Zaten o kadar kıymetli dostlarım var ki hem Türkiye'de. Bilirim, bilirim. Biz sizi severik. Türkiye'deler, hem oradalar. Zara Hanım var, çok büyük dostum. Mubariz Bey var, çok büyük dostum. Ailesi Mubariz Bey'in. Evet, daha evet, evet. Hamınız, biz hamımız sizi severik. İsimlerini unuttum heyecanla. Çok gelinler yaptım, çok kınalar yaptım. Nur Hanım. Bir şikayetim var. Azerbaycanlılardan bir şikayetim var. O sofraları çok zengin. Devamlı ye ikram, devamlı ye ikram, balıklar, tatlılar, kuzular. Nasıl bir misafirperver bir ülke. Çok teşekkür ederiz, çok minnettarız. Nur Hanım, bugün Türkan çıkmış, öz babasını aktarır, öz atasını aktarır Türkan bizim stüdyomuzda. Bilirdiniz mi ki Türkan 18 ildir atasından uzaktı? Galiba, bildiğim kadarıyla. Hep bir anne özlemini bilirim o koydukları resimlerde, yazışmalar. Bana yazar çok WhatsApp'tan. Evet, dinliyorum sizi.
Alo. Bəli, bəli, buyurun. Buyurun, buyurun, dinləyir. Dinliyorum, buyurun, siz anlatın. Bugün, indi bugün anası bilirsiniz 9 yıl öncə öldü. Amma 18 yıl sonra Türkan şimdi babasını axtarır, çox ağlayır. Mən də dedim ki, sizin səsinizi duysun, sevinsin. Çünki sizi bir... Çox sevir, inanılmaz dərəcə. Danışdı, Türkan'ın da dili yoxdur indi hal-hazırda. Nuranneciğim, nasılsın? Ay bir tane benim, ay sen, ah canımın içi ya. Sen ne kızdın, ben senin babanı aradığını falan bilmiyordum hiç. Evet, anlatmamıştım hiç. Evet, ah canım benim. Nerede bu baban? Ben yardımcı olayım, ben sesleneyim. Bilmiyorum. Nerede? Nerede? Benim annem öldü ve 4 sene oluyor, 73 yaşında. Ben koca kadınım. Allah rahmet eylesin. Hala yanıyorum, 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 yanıyorum. Allah rahmet eylesin. Allah rahmet eylesin Nur Hanım. Allah bütün annelerimizin yeri, ölenlere yeri cennet olsun. Hayatta olanlara Rabbim can sağlığı versin. Ay babana, belki senin baban şu an bu programı izliyordur. Adı ne babanın? Mətləb. Ekrem. Mətləb, Mətləb. Neyse, neyse Bey. Allah rızası için ya, ne olursunuz kızınızı bulun. Siz onu biliyorsunuzdur. Nerede olduğunu, ne yaptığını bulun. Bu kızın annesi yok. Benim her gün o Instagram'da içim yanıyor. Yemin ediyorum ki içim yanıyor. Çok duygusal. Ben yemin ederim babası var zannediyorum. Yani babasıyla yaşıyor, görüşüyor. İnşallah bugün, Nur Hanım, bugün onun babasıyla bağlı haber vereceğim. Ay inşallah, ne olur babasından ben rica ediyorum. Allah rızası için. Sizi öpüyorum. Allah sizi qucaqlayıram, öpürəm. Çox təşəkkür edirəm ki, vaxtınız yoxdur, bilirəm, zaman ayırdınız. Bugün Türkanın üzünü güldürdük bu qədər gözyaşlarından sonra. Minnətdarıq sizə. Ben de bir şey deyim. Nuranneciğim, çox təşəkkür ediyorum. Bakın, bakın, elemanlarım var, onlar Bakı'ya gelmişler de hepsinin selamı var. Alkışlayın Azerbaycan'ı. Biz de sevgi yolluyor. Bütün Bakı'da tanıdığım dostlarıma hepsine çok sevgiler. Çok sağ olun. Biz de buradan bütün stüdyomuzda. Türkan'cığım, inşallah baban sesimizi duydu. İnşallah, İnşallah seni bulacak. İnşallah Nuranneciğim, çok teşekkür ediyorum yalnız, o değerli zamanından olun. Aradığın için. Ayırıp ay. Benim için aradığın için. Seni çok seviyorum. Kocaman kocaman öpüyorum. Alkışlayak Nur Hanım'a teşekkür edek. Eyler. Ay, yüreğin rahat oldu mu? Ay, Nur Hanım'a teşekkür ederim ki yani bugün o gözyaşlarından sonra eşittim bir kız sen de maşallah bir tane de mahnı oku benim için. Xəzər xəbərə ayrılacağım olsa mahnıyla ayrılaq biz. De görün bir iki cümledi. Hansını oxuyursan o? Oxuyum. Düşün məni gecə səhərə çatana qədər düşün məni. Gözün yuxuya dalana qədər düşün məni. Zalımın zülmündən kağız qələmi tapana qədər göz səni axtarana qədər düşün məni. Gecə səhərə çatana qədər düşün məni. Gözün yuxuya dalana qədər düşün məni. Zalımın zülmündən kağız qələmi tapana qədər göz səni axtarana qədər salma yada. Nə badə, badə, badə arxasıca gedər yada düşər sevgili yar. İntizarə ömrü gedər, sevgi bitər bir gün gözlərimdə. Çinarənin anası Arzu və Dövlət Bakını tərk etdilər. Onların gecə ilə Bakını tərk etməsi hər kəsi dəhşətə gətirəcək. Az sonra sən axtarıram da. Biləmən bəlkə də o böylə mutlu. İlk dəfə inanır oldum aşka. Bahar ösün. Ayşay, bu mahnın səsini al, görməyə, bu qız doğuşdan oxuyur. Yarım kaldım,
Xalan olmayanda nəfəs çatmır. Ay Könül xanım, bu nə məsələdir bilmirəm. O mənim enerjimdir. Xalası enerji verir. Elə bir bəlkə xalan oxuyur. Nəsə burada bir şey var. Hə? Oxuyum. Hə, oxu yaxşı. İlk dəfə inanır oldum aşka. O da bana, bana darbesini vurdu. Bak şimdi yarım kaldım yine. Bilemem belki de o böyle mutlu. Gamsız, o böyle mutlu. Gamsız, vicdansız. Ben sensiz ne yapayım şimdi? Söyle. Mən də doğuşun mahnılarını əzbər bilirəm. Ay Şahin, da keçibdir, doğuşudur efirə bağla. Mən onu da səsini eşidim. Kişi Türkiyədə, mən burada, yəni belə olmaz, uşaqlar darıxır, hamımız darıxırıq. Köyxam, səsi varmı? Gözəl qəşək səsi var. Müəllimə ehtiyacı var sözsüz. Müəllim də Könül Xasiyeva. Müəllim də oturub burada. Böyük sənətkar, xalqın sevimlisi. Alqışlayın, xahiş edirəm. Belə sənətkarlar hər gün olmur. Doğuşu da buradan salamlayırıq. Hər gün olmur. Uğurlar arzulayırıq. Hanı üçün Şahin bağlayır ki, Şahin bağlamır ki, onun xəttdəki mən də səsini eşidəm. Belə sənətkarların qədrini bilin. Mən buradan Rusiyada yaşayan azərbaycanlılarımıza, iş adamlarımıza, imkanlı şəxslərə, Könül Xasiyeva sənətini sevənlərə deyirəm. Yalnız bir gün, martın 16-sında o qadın sizlərlə olacaqdır. Könül xanım inciməsin, mən bir söz deyəcəm. Biraz öncə siz müraciət elədiniz, ey Azərə, orada bir söz deyiniz ki, heç kəs bilmir. Mən bilmirdim ki, 2 il əvvəl mən Könül Xasiyeva belə deyildim, bilmirdim 2 il sonra nə olacaq. Bəlkə də Könül xanım Allah elə eləsin ki, o hər ay bir konsert olsun. Amma bəlkə də, bəlkə də Könül xanım elə... Dilim gəlmir idi. Özü dedi ki, vida konsertidir, adını elə qoy. Mən bəlkə, də çox görünədim. Dilim gəlmir, deyəm Könül xanım. Dilim gəlmir ki, deyəm ki, bu Könül xanımın bəlkə də sonuncu konsertidir, sonuncu görüşüdür bizim vida. İçin. Solo vida konsertidir, solo konsertlərə vida. Hər kəs özündəkini yaxşı bilir. Fürsətdən də istifadə edib bizim bu... İcralara səslənirəm, icra başçılarınıza. Allah ürəklərini insaf salsın. İnşallah yaxşı olar. Yaxşı olar, bütün, inşallah. Bütün insanlar, tamaşaçılar sizi sevir. O zal boş qalmayacaq. İnşallah, mən bilirəm. Sizi i̇nşallah. Sevənlərin sayı o qədər ki, 1600 nəfərlikdir də zal. 1800-dür amma... 2000, 1800-2000 deyək də. Orada 200 bilet... Depozit yerlər var, bir də 200 bilet çıxanda 1600 biletimiz. Yəni olsun da elə 1600-2000 nəfərlik bir zaldır. Sizcə Könül xanımı bu qədər sevən insan yoxdur? Hələ bir aya yaxın vaxt var. Bir aya yaxın vaxt var. Elə bax, bu gündən bu dəqiqədən gedin, bircə gün. Bir gün sizinlə olacaq, bu sənətkərə dəstək verin. Mən də gələcəm. Özü, mən biletimi pulumla almaq istəyirəm. Xahiş edirəm, mənə pulsuz bilet göndərməyin. Bax, indidən deyirəm. Təəssüf də ayrılıb yerlər. Ya da yox qalsın, burada bir şey yoxdur. Böylük budur. Böylük budur, xoş gədəm xanım. Kimə həmişə əvvəl konsertlərimdə dəvətnamələr göndərirdim. İndi göndərməyin. Yox, özləri də qəbul eləmir. Deyir, almışıq. Eləmir, hə? Əla, möhtəşəm. Möhtəşəm. Xalqımız gözəl xalqdır. Allah bu xalqı həqiqətən qorusun. Amin. Allah xalqımızı hər zaman yüksəklərdə eləsin. Amin. Bayrağımız hər zaman yüksəklərdə dalğalansın. Amin, amin, amin. Deməli, ay Türkan, atandan xəbərim var. Gələn də var. İstərdim mi ki, o uşaq da gəlsin? O uşaq ki, ailə o uşağa görə dağılır. Görmək istərdim mi? Düzün deyə amma. Bəlkə o da sənin taleyini yaşayır. Bəlkə o da atasız qalıbdır.
Bəlkə o uşağa görə ailəsini dağıdan kişi elə onu da bir başqa qadına görə atıbdı. Ay kişilər, kişilər. Orxan buradadır mı? Orxan, gəl. Gəl, Orxan, gəl. Bu məktub ki var, Çinarə ilə bağlı. Dəhşət dayısı olmaz xanım. Qarqışların, gəl, Orxan, gəl otur burada. Qızla bunu yaxın otuzdurmayınım. Qızım, gəl bura, bununla üzbə yanaş oturmasınlar, mən qorxuram. Geç, geç otur orada. Çinarədə bəs bilirsiniz də, səpə mərç gəliblər, gəlib yalandan aldadıb ki, Çinarə iki gün bizdə qalıb. İndi də deyir ki, mən oğlanla mərç gəlmişdim ki, gedib sübut eləyəcəm ki, verilişdə şov yoxdur. Nə yaxşıdır? Mən də inanmıram, siz uşaqlar dünyaya gəlmir, yalandan öz uşaqlarınızı paylayırsınız. Aydan hanım, gəlim sizi yoxlamağa. Nə qəribə şeylər var, valla. Sponsorlar haqqında məlumatları verin. Baş sponsorumuz Medeira Hospitalıdır. Bütün şöbələr Medeira Hospitalında fəaliyyət göstərir və qeyd edeyim ki, Türkiyədə ixtisaslaşmış neyrocərrah Azərbaycanın bir nömrəli neyrocərrahı Dr. Əli Osman Qədimbəyli ən son alman metodikası ilə Medeira Hospitalında 15 dəqiqə ərzində ağrısız, qansız, narkosuz olaraq icra etdiyi disk yırtığının mikrocərrahiyyəsi ilə bu şikayətlərdən əgər belə bir xəstəliyiniz varsa tamamilə sizi azad edə bilər və qeyd edim ki, sabahda bizim məşhur neyrocərrahımız Əli Osman bəy studiyamızın qonağı olacaqdır. Bundan əlavə qeyd edim ki, professor, nevroloq professor doktor Ərhan Bilir 23-24 fevral tarixində Türkiyədən dəvət olunub gəlib Medeira Hospitalında olacaqdır və epilepsiya xəstəliyindən əziyyət çəkənlər Medeira Hospitalına elə bax bu dəqiqə müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Veraz oldu. Qurd xəstəlikləri uşaqlarda bilirsiniz ki, immunitetin zəifləməsinə, allergiya, mədə, bağırsaq və sinir sistemi pozğunluqlarına səbəb olur ki, həkimlər də bu xəstəliyə qarşı ən effektiv vasitə olaraq Verazolu göstərir. Verazol tam təbii tərkiblidir. Tərkibi balqabaq toxumlarının ekstraktı, sarımsaq ekstraktı, keçi buynuzu bəhməzi və nanə ekstraktından ibarətdir. Tabletlər böyüklər üçündür, siroplar uşaqlar üçündür. Digər bir sponsorumuz Merinosdur. Merinos Türkiyənin ən məşhur mebel brendidir. Qızını köçürmək istəyənlər, evinə yeni mebel almaq istəyən hər birinə müraciət edirəm. Deyirəm ki, gedin Merinosa, çünki çox böyük bir kampaniya var. Bir yataq dəstəlana, bir qonaq dəstə hədiyə edilir və qiymətlər 2300 manatdan başlayır. Babə Prospekti 64-də yerləşir Merinos. Bizim digər bir sponsorumuz, yeni sponsorumuzdur. Mən istəyirəm onu xüsusi təqdim edəm. Niyə? Mən sevirəm ki, bu, belə deyək də, sizlərin cibinə uyğun mağazalar olsun. Aygün Mall ailə moludur. Aygün Mall'da elə geyimlər var ki, brend, markalar və qiymətlər də cibinizə uyğun. Deyəcəksiniz ki, o məşhur brendlərin, belə deyək, geyimləri Aygün Mall'da və amma, belə deyək, ucuzluq. İstər brend mağazalar, kişi paltarlar, uşaq geyimləri, ayaqqabı mağazalar, Sinema Plus, uşaq əyləncə və restoranlar, bowling və bilyard zalları, market, gedib evimizə də bazarlıq eləyə bilərsiniz. Qadın sağlamlıq mərkəzi, hovuz, sauna, türk hamamı, fitness, gözəllik salonu, lazer, kosmetologiya, masaj xidmətləri, rəqs dərsləri, yeraltı qaraj maşınızı park etmək üçün gözəl yerlər var, açıq dayanacaq var, 24 saat mühafizə xidməti var. Bütün bunlar Aygün Moldadır. Gedirsiniz Sənax Darramın adından. Bütün, bax bu sadaladığım hər şeydə indirimlər var, amma sadəcə Sənax Darramın adını verib girəcəksiniz içəri. Bakı şəhəri, Bakıxanov qəsəbəsi, Gənclik küçəsi 29-da yerləşir. Digər bir sponsorumuz Butam çaylarıdır. 27 növ var, əziz tamaşaçılar, tam təbii tərkiblidir. Və fitness çayları da var. Ay, Könül xanım, yaman yaxşı çaydır. İçib arıqlayırsan. Mən də idmana getmirəm, elə butam içirəm. Butam içirəm, amma butamı Darenka ilə içirəm. İndi mənə deyirlər ki, xoş gedəm xanım, o gün dedin ki, mən elə bildim kökəlmişəm. Getdim idmandan sonra, çəkdim, gördüm ki, yox, kökəlməmişəm. Üç gündə Darenka vaflilərin yeyirdim, yox, şokoladların yox. Darenka Azərbaycanımızın məhsuludur. Dadlı, ləzzətli, keyfiyyətli vafliləri, plitka şokolad atları, konfetləri, bax nişanınız var, toyunuz var, ad günləriniz var, qabaqdan gözəl bayramlar gəlir, öz məhsulumuzu alın, Darenkamızı alın, həm ucuzdur, həm də keyfiyyətlidir.
Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzi də digər bir sponsorumuz. Qeyd edeyim ki, ana olmaq istəyən yüzlərlə anaya övlad baxş edib bu qadın. Mən sizlərin qarşısında, bu qadının qarşısında baş əyirəm. Bu xanımın qarşısında baş əyirəm, bu ananın qarşısında baş əyirəm ki, özünün yaşadığı analıq sevincini sizlərə bəxş edibdir. Türkiyədə təhsil alıb, dövlət hesabına təhsil alıb, gəlib bugün öz bilik bacarını ölkəsinə, xalqına, belə deyək, həsr edir. Nə yaxşı. Fəxr edirəm belə insanlarla. Və təkcə 18 il, 20 il, 15 il övlad həsrətində olan analar təkcə sizin üçün deyil. Eyni zamanda ginekoloji problemi kimdə varsa bir ünvana gedəcəksiniz. Azərbaycanda tək ünvan Aytən xanımın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Bunun altını cızaraq söyləyirəm. 050-455-82-82-də nömrədir. Digər bir sponsorumuz Akademiya, Narın Uşaq. Psixologiya, mən artıq mərkəz deməyəcəm, akademiya deyəcəm. Akademiyasıdır. Ölkənin bir nömrəli mütəxəssisləri oradadır. Azərbaycana bütün yeni psixoloji proqramları gətirən xanım budur. Bu gətirir, ondan sonra yollar açılır. Bu gətirir, ondan sonra yollar açılır. Mən sizə təşəkkür edirəm ki, siz insanlara yol açırsınız. Siz insanları öyrədirsiniz. Ona görə akademiya deyirəm də sizə. Və Azərbaycanda, yəni mən bunun altını cızaraq söyləyirəm, bax Aytən xanımın əl işi burdadır. Qalx ayağa qızım, xahiş edirəm o xanımı göstərin. Neçə həkimləri gəzdi, qadının bədbəxt eləyibdilər. Ad çəkmirəm, çəkməyəcəyəm də. Amma yəni hər yerə də inanmaq olmaz da. Məsələn, indi Narınç xanım yeni bir proqram gətirib autizmi belə deyək, ölçmək üçün ki, bu uşaq autizmidir, yoxsa yox. O Azərbaycanda təkcə Narınç xanımdadır. Yəni, başqa mərkəzlərdə yoxdur. Uşaqda nitqdə geriləmə varsa, fırlanan belə deyək, o tez-tez fırlanırsa, hansı əşyalara baxırsa, sonra... Qeyri-adi səslər çıxarırsa, bu artıq həyəcan təbili çalmanız deməkdir. Deməli, autizm var. Və o programda... Narın Uşaq Akademiyasındadır. Ona görə gedirsiniz. Xalqlar dostluğu, gənclik və 9-cu mikrorayonda Gəncədə filialları var. Hətta mən 8 martla bağlı, mən Bəxtiyar müəllim, bizim urologumuz, androloqumuz 8 mart Beynəlxalq Qadınlar Günü ilə bağlı uroloji problemi olanların hər birinə endirimlə xidmət göstərəcək Bəxtiyar bəy, mən xahiş etmişəm. O cümlədən Narın Uşaq Psixologiya Mərkəzi də 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə əziz analar, alırsınız uşaqlarınızı yanına, gedirsiniz Narın Uşaq Psixologiya Mərkəzinə, çünki endirimlər olacaq, amma sən axtaram adından gedin. Digər bir sponsorumuz nə idi? Şahin, mən unutmuşam. Bu tam çamsın dedim də. Ay, maslı dobre yağları, dadlı ləzzətli. Mən dietada olsam da yağ yeyirəm. Çünki hər birinizə də dietada olan hər kəsə deyirəm ki, mütləq yağ yeməlisiniz. Niyə? Çünki yağ insan orqanizması üçün olduqca əhəmiyyətlidir. Məsələn, maslı dobre yağlar 35 dərəcə temperatura qədər əriyir ki, bu isə insan bədənində hərarətin 36-36.5 dərəcə olduğu halda orqanizmdə rahat şəkildə həzm olmağa imkan yaradır. Yəni, yeyin, həftədə bir dəfə ən azı 50 qram. Qeyd edim ki, TÜV Avstriya sertifikatı almışdı bu yağlar. Bütün şirniyyatda, yeməklərdə, səhər yeməklərində istifadə edə bilərsiniz. Fərqli dadlı, fərqli ləzzətli. Ən əsası nə? Keyfiyyət var. Yeyirsiniz mi yağ, Könül xanım? Mən yeyirəm. Ölürəm, yağ üçün isti çörək yağ. Geyimimə təşəkkür edirəm. X-Lady-ə Neftçilər metrosunun yaxınlığında yerləşir əziz xanımlarımız. Gedə bilərsiniz. Riva Otelə təşəkkür edirəm. Gələn qonaqlarımızı yerləşdirir. Tamaşaçılara da qurban olum. Neyiniyim mən? Bu qədər insan gəlib. Hər dəfə gəlir, narahat olmam, problemlərinizi də həll edəcək. Bugün bizim gözəl xanımımız Aytən Səfərova ilə bağlı gələnlər var. Qaldırın əlinizi, maşallah. Studiya ancaq Aytən Səfərova ilə bağlı gəlir. Ay, Aytən xanım, dəli oluram hər dəfə bu qədər sonsuzluq. Biz nə edəcəyik? 8 martda siz nə edəcəksiniz? Biz də sonsuzluqları eləyək, heç bir problem yoxdur bizim üçün. Ginekoloji bəlkə. Bəli, ginekoloji problemləri olan, miyomları olan, kistaları olan, fibromaları olan. Daha yaşlı populasyona baxaq məncə. Həm də ki, endirimlə, yəni hansı ki, efirə çıxmaq istəmirlər. Bəli. Məsələn, istər Bəxtiyar doktorda, istər Aytən xanım yanına, istər Narınç xanım yanına gəlir, efirə çıxmaq istəmir. Bax, onlara deyirik ki, 8 martla bağlı xüsusi endirimlə. Bəli, bəli.
Olsun. Heç bir problem yoxdur bizim için. Sevə sevə. O günü onlara ayıracağız. O günü başka xəstə baxmayacağız. Ay, sağ ol. Ne yaxşı ki gəlirsin. Sağ olun, çok sağ olun. Bravo sizə. Bilirəm, o qədər xəstələr var. İnanırsınız, o gün axşam mənim, bilirsiniz ki, bacımın gəlinini də Aytan xanım müalicə edir. Onun da, o da övlad istəyir. Gəldi mənə dedi ki, mən Aytan xanım üçün çox üzülürəm. O qədər adam varmış. Gecə saat 9 deyir, mən deyir artıq 30-cu adam idim deyir. Mən deyir dəhşətə gəldim. Biraz çətindir, çatdıra bilmirik. Doğrudan da üzr istəyirik, çox gözləyirlər. Amma inanın ki, biz də yemirik, içmirik, su da içmirik. Amma bilirəm, ancaq çatdırırıq. Bilirəm. Qadın doğum biraz bilirsiniz, amma çətindir. Amma Aytan xanım, buna sevinin ki, Azərbaycanda peşəkar ginekoloqsunuz ki, xalq sizə inanır. Bəli. Rusiyadan sizə inanıb gəlirlər, Ukraynadan sizə inanıb gəlirlər. Biz hər həkim bu deyil. Bəli. Sizin o qız kimi elə xəstələriniz yoxdur. Çoxdur, şikəst çox olubdur. Bağışla məni bu ifadəyə görə. Gəlib indi bura kömək istəyir yazıq ana. Mübariz qaynatasının evindən yoxa çıxdı. Qardaşım ailəsinin dalı içən gedib. İllər sonra Mübarizin qardaşı hansı sirləri açmaq üçün Rusiyadan sən axtarırama gəldi. Atanın ölmədən öncə Mübarizlə bağlı açdığı sirlər hər kəsi dəhşətə gətirəcək. Sabah saat 15:25-də sən axtarıramda. Onu görürəm, deyir, Arzu zəng eləyibdi ki, mən özüm hər şeyi açıqlayacağım. Nəyi açıqlayacaqsan, ay Arzu? Sənin verilişdə müzakirələrin gedə-gedə yox olub çıxıb getmirsən. Sənin qızından müzakirə gedir, məni efirə bağlayın, xoş gedəm xanıma açıqlamalarım var. Nə açıqlamam var? Tərlan da axtarılır, Musayev Tərlan İsaoğlu. Dedilər, harada görüblər Şahin? Bir nömrəli avtobusa minərkən görülübdü, ayağında corab olmayıbdı, amma axtarılır əziz tamaşaçılar. Musayev Tərlan İsaoğlu evdən çıxıb və qeyd edim ki, xəstədir, qulağı ağır eşidir. Görən, tanıyan, bilən varsa bizimlə əlaqə saxlasın. Ağlaman, ağlaman. Görək uşaqlar nə xəbər gətirəcək bizim işçilərimiz. Ay, Aytan xanım, qurban olum sizə. Gəlmişkən bu xahiş etmə fəslinə keçeyim. Mən istəyirəm ki, bu xanımı sizin yanınıza göndərəm. Dərdin özü desin. Nədir dərdi? İkisi də var, Xuşadam xanımdır. Keçən ildən getmiş üzüyə girdim, malicə olunmalıydı. İmkanım çatmadı. Evim yoxdur, qızılım yoxdur. Düzünü desəm, satdım. 4 ildə ailəliyəm. İmkan çatmadı. Bu ildə fevralın 4-üsü idi, 6-sı getdim, yenə girdim üzüyə. Dedi ki, bəs biraz çətindir də vəzir, özü də məni incidir, çox əziyyət çəkirəm, amma imkanım da yoxdur. Kistası var deməli. Yəni, kömək eləyək Aytan xanım. Həm də ki, xoş gəldin. Alqışlayaq Aytan xanımı, Allah ürəyinizə görə versin. Çox qadınlarımızın, belə imkansız, xəstə, ginekoloji problemi olan saxlasın qadınlarımıza qapınızı açırsınız. Uşaqsıza uşaq verirsiniz, ginekoloji problemi olanı əməliyyat edirsiniz, siz əsil anasınız, əsil bacısınız, öpürəm sizi. Sağ olun, çox sağ olun, siz sağ olun, siz vəsilə olursunuz onlara, siz göndərirsiniz, əlbəttə ki, biz də kömək oluruq, əlimizdən gələni edə bildiyimiz qədər edirik. İnşallah, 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 bəzi xəbərlərim də var, sabahları ora göndərdiyimiz şəxslərdən biri, daha doğrusu 5-ci gün deyib, xoş gedəm xami, efirə gələcəm. Ay Allah, mənə gəlib desin ki, övladım var, hamiləm, hamiləyəm. Mən həmən günü demişəm, kimin hamiləli xəbərini alsam qurban kəsəcəm. Buradan göndərdiklərimi özüm kəsəcəm, öz pulumla, öz halal əməyimlə. Can, nədir problemin? Mənim nənəm, qoy Türkana xəbər verir. Hə. Gözünə. Ayın 15-də danışdım, gəlinim burada qoymadılar. Boy, onları görmən nə günə qoyacam. Fərhad sizi öldürəcəm. Otur göndər işte. Cahid Şahbazov, ürəyim, qəlbim, hər şeyim. Çox sevirəm onu, alqışlayaq onu. Nə qədər insana yardım edir, təmənnasız, təmənnasız. Çox insan gəlib. Burada iki bizim Rus millətindən olan, hə? Sizlər də Cahit Şahbazov üçün gəlmişsiniz. Gözləri ilə bağlı. Gözləri ilə bağlı gəlib onlar da, onları da göndərəcəyəm. Sabah burada olsunlar. Nədir oğlum? Nədir? Nədən əziyyət çəkir? O hansı həkim baxır bizdə? Endokrinoloq. Hə, bizdə qeydiyyatdan keçin, baxaq görək sizə necə kömək edə bilirik. Bizdə hal-hazırda indi studiyada elə bir həkimimiz yoxdur.
Qeydiyyatdan keçin, kömək etməyə çalışacaq. Qeydiyyatdan keçin, narahat olmayın. Əlimizdən, siz çoxsuz, biz azıq. Əlimizdən yetdiyi qədər sizə yardım edəcəyik. Əmin olun. Biz deyək, mən elə bilməyin. Mən niyə bu günləri məhkəmələrdən bəzən o əxlaqsız fikirlər yazanı deyirəm məhkəməyə verəcəm. Mənim ailəm o qədər varlı ailə deyil, zəngindir. Ziyalı bir ailədir. Amma pulumuz, paramız olmayıb. Yoxdur. Biz zəhmətimizlə, alnımızın təri ilə pulumuzu qazanmışıq. Pis günümüz də olub, xəstəmiz də olub bizim. Böyük pullar istənilib, pulumuz olmayıb. Nəyimiz varsa satmışıq, insanlardan yardım da istəmişik. Ona görə mən sizi çox yaxşı başa düşürəm. Hər zamanda yanınızdayam. Çünki sizlər mənim ailəmin bir üzvüsünüz. Gəl Aytürk hanım. Amma otur, otur, qoy mən ən sonda sənə söz verəcəm. Al, çünki bunları bir daha gətirməyəcəm. Arzu deyib, mən gəlmirəm ora. Özüm çıxdım, getdim. Mənim deyəcəklərim var. Ona görə defirə gəlmirəm. Valla belə çıxır ki, Solmaz xanım düz deyirdi ki, elə Orxan da, bu xanım da Arzunun sənət əsəridir. Çinari olayında. Götür mikrofonu. Orxan, bu qızla bircə dəfə görüşmüsən. Bəli, bəli. İnanıb ona mesaj göndərmisən. Bəli. Həmən mesajı da xanım bizə atıbdır. Hə, xanım? Mən mesajı, hə, siz atmışam. Hə, WhatsApp-la. Xanım, sənin psixoloji durumun belə yerindədir? Hə, niyə də yox? Qorxudan dodaqları göyərib, çünki bilir ki, həqiqətləri gizlədir. Danış, xanım, belə bir şey var da, test. Yəni, yalan danışmaq testi var da, hə, onu öyrənə bilirlər psixologlar. Bu var, amma sırf psixologiya aid deyil, sadəcə xüsusi bir aparatdır və təyin olunur, həyəcanlanan zaman göstərir, aparılır. Amma xanımın yəni, müayinə zamanı bilmək olur ki, xanımda psixoloji nədir çəkinliyi. Deyirəm ki, bax, elə burada veriliş gedə-gedə, bir loğman müəllimdə sizlə. Bu qızla bir danışın. Olar. Bu bir-iki dənə sualım var buna. Bəs valideynin sənə baxır indi. Mikrofonu götür, cavab verir. Baxdığına görə həyəcan keçirir. Baxır, baxır. Baxırsa, onlar sənə nə deyir? Daha nə demədi ki? Hə? Daha nə demədilər? Buy, mənə şey bil, daha nə demədilər deyən deyir. Sənə bax, anam baxır. Nə deyir sənə? Demir qızım. Hə? Nə deyir sənə? Yəni, daha demədiyi söz qalmadı. Demədiyi söz, utandın. Hamı deyir ki, xoş qədəm, üzün göstər. Ay cəmat, ay tamaşaçım. Ay, mənim dəyərli. Biri yazıbdı ki, bəlkə də şovdur. Ona görə xoş qədəm üzün göstərmir. Bax, burada onlarla tamaşaçının içərisində baş verir bu. Hamınızda görürsünüz. Onun belə də yüz açıq görüntüsü də var. Amma bir söz deyilən şey var da. Mən reyting üçün bu dəqiqə üzün aça bilərəm. Amma onun gələcəyini, baş verəcəkləri düşünürsünüzmü? Bu verilişə baxan yüzlərlə, minlərlə, milyonlarla insan var. Sabah onu avtobusla görəndə nə edəcəklər? Düşünürsünüz mü bunu? Siz düşünməyə bilərsiniz. Mən jurnalistəm və öz peşəkar, profesional işimi bildiyimə görə həm hüquqşünas kimi, həm jurnalist kimi mən üzün göstərmirəm. Amma burada bütün hər kəs görür, sualını verə bilərlər. Hə? Neyiniyək səni? Məncə, Narınç xanım, bu qızı, Orxan, nəsə deyirsən, çünki mən göndərirəm Narınç xanım. Mən Orxana demək istəyirəm ki, xoş qədəm xanım, düzünü danışsın. Hansısa bir saytda mən ondan tanış olmamışam. WhatsApp-da yazıb mənə, WhatsApp-da da desin. Mənim şəkilimi profildən götürüb ki, məsə atıb, üstəli həmin insan abratını buna geri atıb. Orxan, niyə mənə yazmır o WhatsApp-da sənə yazır? Bəs yaxşı, hansısa saytda yazmışdı, bunları subut üçün gətirib, bəs o WhatsApp-da saytda yazdığın da subut üçün gətirərdi də bura. Bu saytda yazdığımdır da. Bu saytda yazdığımdır. Bu WhatsApp deyil ki. Bu saytda yazdığımdır. Orxanın dediyi proqram... WhatsApp-da sən mənə olsa blok eləmsən, nə tər sən yaza bilərim? Yaşı, mən sakit deyarım, elə sən deyirsən. Öz sözü. Bu WhatsApp deyil ki, belə WhatsApp var. Mən də deyirəm ki, sən WhatsApp-da yazmısan. Belə WhatsApp var, görürsən də onu. Bu WhatsApp deyil. Bu WhatsApp-dır. Bu WhatsApp deyil, xüsusi proqramdır. Hətta nömrə istənilib burada. Nömrəni kim istəyib səninlə? Nömrəni mən ondan istəmişəm, özü verib. Öz nömrəsini. Qızdan nömrəsi istəyib. Daha nə demək istəyirsən? Buyur, Orxana deyirsən ki, mən imkan vermirəm. Buyur, deyə Orxana fikirlər. O saytı niyə silmirsən bəs? Gətirib görkədərdən də. Silmişəm, faksı axlamışam da bunu. Nə olsun saytı silmişəm?
Fakt əlimdə var da, saxlamışam da. Silməklə döyür. Elə bilir ki, sildiyinə görə bütün informasiya. Sən niyə 100% əminsən ki, o mənimdir? Aha! Orada göndərilən nəsə yəni səndir. Oradan götürən nömrələ səninlə danışmışam. O nətər olur? Hə. Hansı nömrədən ki, sənə mesaj gəldi, o mesajı sənə atdı. Yalan uydurmağa baxdın, azanır nə, necə, tipik yayındırma sualları. Xanım, sadəcə başa düşürük, evdə ananız var, qardaşınız var, üstünüzə gəlirlər, narahatsız. Ona görə məcbur hissedirsiniz yalan danışmağa. Biz sizə anlayırıq ki, evdə üzərinizə gəlirlər. Amma sosial şəbəkədən istifadə siz sərbəst bir xanımsınız, ayrılmışsınız. Biz sizə... Burada gəlib Orxanın adını hallandırmışam, düzdür. Onu versinlər efirə ki, mən Orxan haqqında necə danışmışam. Hündürboy Qarabuğdayı oğlan. Dursun ayağa görüm hündürboydu. Harada görmüşəm mən bunun üzünü? Sən fakt mənim nömrəmi vermişsən. Nə tanım hündürboy? Mənim nömrəmi vermişsən. Sizin nömrəniz şoxdur mənə. Görüşməyini deyirəm, deyir mən xanımla görüşmüşəm, mən onu demək istəyirəm. Sən mənim onda nömrəmi nə tanım vermişsən? Deyirsən uzunboyam. Uzunboyam mən? Yox. Bəs mən də ağzımda deyirəm ki, mən gəlib burada hündürboy Qarabuğdayı oğlandan danışmışam. Sən Orxan da mənə. Sən gör kim çıxırsan ortaya, deyirsən mən xanımla görüşmüşəm. Bir dəqiqə, siz indi hazırlaşırsınız. Nömrəmi vermisiniz? Bir dəqiqə, Loğman müəllim, mən bunlara sizə söz verməyəcəyəm. İcazə verin, mən bunlara imkan vermək istəyirəm. Siz də buradan çıxandan sonra gedirəm səhətə şikayətə, Şərifə görə. Aa! Get. Şərifə görə şikayətə gedirəm. Mən şərh atmışam da, sən mənə atmışsan, o şərif. Sən atmışam sənə. Üzümü görməyə, şəkildə mən görə-görə sən mənim gətirib nömrəmi vermişsən bura. Mən sənin nömrəmi vermişsən, sən mənim nömrəmi vermişsən. Üzümü deyirəm görməyə, sən deyirsən ki, mən xanımla görüşmüşəm, başa düşdün? Mən fakt görüşmüşəm, mən görüşmüşəm, görüşdüyüm yeri də bilirəm dəqiq. Şikayət eləyəcəm sən. Görüşdüyüm yeri də bilirəm. Tam dəqiqliyindən və saniyə bilirəm. Sakit durmam deməklə ki, mənim dilim yoxdur, mənim dilim var. Səhv eləmişəm, hamıdan üzr istəyirəm. Bəyəş, mənim nömrəmi niyə gətirib vermişsən? Orxan, siz görüşmüşsünüz Orxan. Görüşüb də onu da... Görüşmüşüm, bir dəfə kameralara ən azı üzr istəməklə, yol kameralarını asandınız. Bu qədər. Lazımda o sübut var da, kameralarda var. Heç kim ideal deyil, hamının səhvi var. Heç kim burada deməsin ki, hamı idealdır. Xanım, etiraf edin. Ay, könül xanım. Mən də səhv eləmişəm. Dinən səhv etmişsən də. Yox, xanım, bir dəqiqə. Ay, xoşadam, xanım. Səhv başqa şeydir. Sən səhvini bir də səhvlə öz basır edin. Səhv eləmişsən, sən mənim üstümə şərh açıb, bir dəqiqə, könül xanım danışsın. Çünki hər dəqiqə efirə gəlməyən adamı söz verək. Mən demək istəyirəm ki, yəni, səhv var, səhv var. Səhv var, səhv var. Yox olan, gedən bir qızla bağlı yalan. Olmaz. Bu həm də cin, indi hüquqşünasımız Loğman mənim çox hörmətlə eləsib burada. Bax, qızımız öz də görürdü ki, bu cinayət işidir. Burada bir balasını qoyan bir... Anadan. Döyülən, əzilən bir anadan, uşaq var. Aylarla axtarılan bir anadan danışılır burada söhbət gedir. Yaxşı, mən başıma nəsə gəlsin, mənim uşağıma kim cavab verəcək? Sən düşünməliydin. Orxan düşünməli deyil, əvvəldən, əvvəldən özün, qız, insan özü düşünməlidir. Neçə gündür mən mübarizin qardaşını çıxarda bilmirəm, bura. Vallahi doğru deyil. Bura gəldim, elə bura çıxmışam ki, düzgünü deyirəm. Mən bu yazıya nə deyirsiniz? Yazışma var. Bunda mı inkardır? Heç kim... Türkan, bircə saniyə sakitlik. Gəl bura Türkan, çünki mən onu çox gözlətmək istəmirəm. Bir dəqiqə sakit. Bu müzakirələr hələ çox gedəcək, əziz tamaşaçılar. Çox gedəcək. Yazıq Çinarə, çox üzülürəm ona. Yazıq o körpə. Nə arzuya, nə dövlətə, nə solmaza, heç kimsə yox. O körpə və gənc qadına üzülürəm mən. Bu qədər. Türkan, istəyirəm bir nəfəri öncə gətirəm səni yanına. 18 il bundan əvvəl meşədə tapılan uşağa görə ailə dağılır. Türkan, anası deyir ki, bu sənin Rustan olan uşağındır. İmtina edir, ailə dağılır, Türkan doğulur və atasını heç vaxt görmür. Tanımırsan bu qadını? Bu sənin bibindir.
Bu sənin bibindir. Məhəbbət bibin. Sənin üçün göz yaşları tökən, ağlayan, səni axtaran, bir an belə unutmayan, səni efirdə görərkən günlərdir ekran qarşısında göz yaşı tökən. Ver Könül xanımın gecələrini, ver onu Şahin. O gecələr, o qaranlıq gecələrdə bu qadın da ağlayırdı bu üçün. O uşaq hardadır? Mənə de görüm, o ailə dağılan uşaq var ay üstündə, o uşaq harda? Nə xəstədir? Şəkər, 600 şəkər, o insulinlə yaşayır. İnsulinlə yaşayır? Bəli, bir gündə neçə... Kişi heç olmasa baxdı mı o uşağa? Doğrunu denəm. Nə bilim, ben əvvəlcə baxırdım. Neçə yaşına qədər baxdı? 7-ci sinifdə oxuyana qədər. 7-ci sinifdən sonra kim baxdı uşağı? Uşaq mamam saxlayıb, ona heç kim deyə bilməz, mən baxmışam. Atan xəttədir, ay mətləb kişi. Bəli, bəli, eşdirəm sizi. Demədim mi mənim bir qızım var? Demədim mi ki, bir uşağa görə dağıttın ailəni? Demədim mi ki, mənim bir türkanım var? Xahiş edirəm, nar söz verin, qoy mən deyim sözümü. Buyur, söz sizindir. Olar mı? Buyurun, buyurun. Alo. Nasıl dedim? Buyurun, devam edin. Özellikle çekilişi dayandırmayın Şahin. Buyurun. Türkan benim balamdı. O uşaq da benim balamdı. Onun hakkında kim ne deyir, yalan deyir. O uşaq, ben onun atasını tanıyorum, ne anasını tanıyorum. Ancak onu getirmişim, bir tane proştina da eve getirmişim. Mənim bacılarım saxlayıb onu, anam yaxşı, saxlayıb. Mən sizə inandım. Onun anası məlum olmadığı üçün mən öz anamın adını ona analığa qoymuşam. Mən yaxşı, mətləb məlim, bir dəqiqə, tamam, mən sizə inandım. Başqa bir uşağa sahib çıxmışsınız, alqışlar. Ama öz uşağına baxmamısan. 9 ildir həyat yoldaşınız rəhmətə gedibdir. Demədim mi ki, ana rəhmətə getdi, mənim qız balam harada, kimin yanında? Mən arxa edirdim ki, onun xalası var, xalası baxır, lap yaxşı, sağ olsun, xalası da sağ olsun. Mənim balamdır, mənim əziyyəti də mənimdir, mənim boynumdadır. Mən ikisini də onları çox istəyirəm, bala kimdən elə deyir ki, mən onları atam, yaxqa deyirəm, xeyr. Mən üzdə olan adamam, məni axtarmaq lazımdır. Üzdə? Mətləb qardaş, mətləb qardaş, xala olmasaydı, Könül xanım dedi, xala olmasaydı, kim baxacaqdı sənin qızına? Niyə yaxşı o bir oğlanı 7-ci sinifə qədər baxdın? 7-ci sinifdən sonra niyə baxa bilmədin? Güya o bir uşağa mı baxmışsınız, ay mətləb məlim? Olmadığını sübut elədi, telefon arxasından danışdı. Onlar baxıb, o uşağa mən baxmışam, o uşaqla bizim aramızda incirlik, onun xəstəliyinə görə olur. Sənin baldızın da buradadır, gəl bura, gəl. Onun yibərini mən götürüb tullanmışam, bir yibər olmaz. Davam edəcəyik. Mətləb kişi, mətləb müəllim, bilmirəm də necə müraciət edim. Bax, tutaq ki, bu xala olmayacaqdır. Ona mən deyəndə ki, səni tapmışam, ona bir zarafat kimi gəlir. Çünki ona yaşatmamışıq o həyatı ki, o bilsin ki, o takılmış uşaqdır. O hamıdan artıq döyüb, hamıdan yaşayır. Sizə sualı var qızınızın, bir dəqiqə. Balam edin, bəs niyə bugün gəlmədin? Qızım, mənim qaçmətdən ələ qədər məndə vizməcid istifadır. Gərək buranın pasportunu almaq üçün Azərbaycanın vətəndaşlığını mən atqaz eləyəm. Mən də istəmirəm atqaz eləyəm. Ona görə də... Gərək, mən Azərbaycan pasportu düzəltdirəm. Azərbaycan pasportumun vaxtı keçir. Mən düzəltdirib gələcəm, mütləq sənlə görüşəcəm, qızım. Bəs yaxşı bilirdin ki, mənim anam rəhmətə gedib. Niyə gəlmədin?
Mən bilmədim, mənə bu qız deyildi, bir ananın rəhmətindən, rəhmətə gedəndən sonra bir 5 il, 6 il bundan, ondan sonra deyilib. Yaxşı, 6 il ondan sonra deyilibdir, gələydiniz də, deyərdin ki, ay qızım, bir pul göndərərdin, bir hədiyə alardın, bir doğulduğu bir gündə bir şey göndərərdin, ay mətləb, qardaş. Hara gələrdim, mən onun da Masallıda adresini bilməmişəm, nə Bakıda. Mən Bakıda yaşayıram, nə Masallı. Sən bilirdin, mən 9 yaşıma kimi anam orada işləyirdi, yan-yana işləyirdi, bilirdiniz siz. Mən harada. Nə fərqi var, indi bildim, çox şükür Allah, indi bildim, indi də görüşərik. Ay, of. Əgər sən mənə qarşı biraz sevgin olsaydı, bugün gələrdin. Bəli. Bəli. Yox, o imtina eləmir. O imtina eləmir, sadəcə olaraq onun dediyi o sənəd problemi doğrudur. Doğrudur. Sənəd problemi doğrudur mətləb müəllimdə. Ona görə o sənədinin, amma o deyir, qızım istəyirsə yanıma da gələ bilər, qarşılaya da bilərəm, hamısını deyir. Amma mən sizi qınıyıram 9 ilə görə, 9 il keçən atasız günə görə. Ay, Könül xanım, baxın, göz yaşlarını saxlaya bilmir bu qadın. Könül xanım göz yaşlarını saxlaya bilmir. Xoşqədəm xanım. Hə. Biz iki bacı, bir qardaş yetimçiliklə böyümüşük, atasız böyümüşük. Bəs bu uşaqların günahı nə idi? Bizi anamız saxlayır. Anamız bizə tərbiyə verir. Biz də yetimçiliklə böyümüşük. Eşidirsən məni, mətləb. Bəli. 6 ay mənim bacımın dalına düşdüm. Bax belə, bostan belə. Toy elədin. Qəşək-qəşək onu köçürdük. Mənim anam yaşlı qadın idi. Dedi, ged bir dənə balın olsun. Bən niyə bunu yarıda qoydum? Meşədən uşağı gətirəni tapırsan, saxlayırsan. Gül kimi qıza bax, görmürsən bəlkəmdə. O uşaqdan ötəri o ailə dağılmıyım, o yalan söhbətdir. Yalancı sənsən. Yox. Bura efirdir, elə sözlər deyərəm sənə. Özün elə efiri bağlayarsan. O uşağı hamı qabul eləyib. Qabul eləcəksən, sənin qanından, belindən, üzr istəyirəm, gəlib də. Necə qabul eləyirik, nə deməkdir bu? Necə deməkdir? Olub keçən, bunlar artıq... O uşağı hamı qabul eləyib. Uşağın haqqında bizlə mən bilirəm, yaxşı, bizlə mənim yanımda bir yoldaşım olur, o bilir. Mən göndərirəm Leningrada, qızuğu, qabul elə. Eşidirsən, bunun üstün pulu var, bunun gələcəyi var, ana olacaq, gəlin gözəcək. Mən də xalasıyam, bir gün varam, sabah yoxam. Gecə beşəm nəfəsim kəsildi, öldüm. Bu qız niyə qalsın yəsiz? Gür kimi evi, eşi, qabiliyyətli, qanacaqlı qızdır. Niyə? Niyə atasız böyüsün, ata oğlu? Xoşbaxt olsun, mən də ata kimi, mən tərəfdən nə lazım olsa, hamısını mən eləyəcəm. 18 il gəlməyəm. Bir dəqiqə üzrəyəm. Haqa lazımdır, görüşəcəyik. Bu dəqiqə taqdim barəsində mən 3 ay gələ bilməyəcəm, 3 ay. Eyb yoxdur, mən Türkanı özüm gətirəcəm. Mətləb müəllim, mətləb müəllim, mən Türkanı özüm gətirəcəyim. Yol pulunu göndərin, biletini alın. Mən gətirəcəm, mən gətirəcəm. Könül xanım nəsə deyir, bir saniyə. Gözəl qardaşım, bu vaxta qədər bu xanımın da, xalasının da məncə dedikləri bu artıq keçmişdə qalan işlərdir. İndi birini siz, birini də o tərəf, məncə bunlar artıq olub ötüb. Türkan yetərincə bir yaş səviyyəsinə gəlib çatıb artıq o hiss eləyir ki, bugün sabah inşallah ailə həyatı quracaq, o da bir özü bir inşallah ana olacaq, o da bir arxasında ata görmək istəyir. Məncə Türkanın da elə ən böyük arzusu budur. Amma Türkan... Qardaşım, bugünə qədər atasız böyüyüb bu uşaq, eyni zamanda da anasız böyüyüb. İndi hər nə olubsa, amma çox istəyərdim, Türkan sizi hiss eləsin. Özünüzü yoxa,
O atalıq hissini hiss eləsin Türkan. O məhəbbəti hiss eləsin. Onun sizin heç nəyinizə ehtiyacı yoxdur maddi tərəfdən. Amma o atalıq sevgisi var evladda. Onu heç nəylə həyatda əvəz eləmək olan şeydir. Onun sizin özünüzə ehtiyacı var. Heç nəyə yox. Buyur, o sevgini əsirgəməyin, xahiş eləyirəm. Amma mən qızıma demək istəyirəm ki, mən burada açıqlamayacağım qızım. Mən də hardasa sənin həyatı yaşamışam. Amma açıqlamayacağım. Gedib peşman olub qayıtmaqdansa sənin atan da, anan da, hər şeyin bax bu xalandır. Əgər məni bir böyük kimi eşitsən, mən o telefon arxasında olan kişinin yanına getmərəm. Yo, atasıdır. Atası gəlsin, sahiblənsin. 18-də mənə sahib çıxmayan atanı mən neynirəm? İndi biz bilmədiyimiz işlər də çoxdur. Halal olsun sizin kimi xalaya. Mən bütün hər birinizdən xahiş edirəm. Alqışlayın belə xalaları. Türkan, qərar sənindir. Bir saniyə. Qərar sənindir Türkan. İstəyirsən mu atanın yanına getmək? Çünki adam səndən imtina etməyib. Adam deyir ki, mən öz qızımın biletini də alıram. Sadəcə sənətlərimə görə həqiqətən də mənə and içdi, göndərdi də. Gördüm ki, doğrudur. Gərək biraz insafla danışasan. Adam sənətlərində problem var, gələ bilmir. 3 ay müddətinə düzələcək dedi, amma Xoşqədəm xanım dedi, mən qızımı çox da sevindim. Ancaq şəxsən onun, mən indi bildim ki, o uşağa da 7 yaşına kimi baxıbdır. 7-ci sinifə qədər. Yəni, açıq sizə deyim, mən Mehriban xanımdan razıyam, bağışlayın Könül xanım. Bu mənim fikrim. Qərar da sənindir, mən kiməm? Getmək istəyirsən mi? Yox, xeyr, mani olmayın. O öz ürəyinin səsi ilə desin. Nə mənim, nə Könül xanımın, nə Mehriban xanımın. Belə bir atayla. Qoy görsün. Gedəcəm, görüşmək istəyirəm.